Sabahınız xeyir, çox sağ ol ki gəlmişsiniz. Bugün bizim akademiyamızın 5-ci artıq seminarıdır. Mənim adım Ceyhun Atayevdir, mən EYİ-nin icraçı direktoruyam. Bugün bizim fasilitator Ruslan Hümbətov, o özü barədə danışacaq. Ruslan müəllim bugün çox maraqlı mövzu gətirib bizim akademiyamıza. Deyirlər ki, işi eləmək bir dərd. Onu indi təqdim eləmək ikinci dərd və mən öz təcrübəmdə, çox güman ki, siz də öz təcrübənizdə belə bir məsələlərlə rastlaşmışsınız ki, görürsən ki, insan səhərdən axşama kimi işləyir, eləyir, nəsə, amma ortalığa bəlkə də çıxır, amma heç kim bunu bilmir, görmür. Və bugün Ruslan müəllim bizə deyəcək ki, bu işimizi necə belə yaxşı təqdim eləyək ki, həm bizim işimiz də görünsün, həm bizi sanatçısaysınlar. Çox güman ki, bu belə bir məsələ var ki, developing your own brand. Yəni, siz özünüz... Equity. Yəni, özünüz o deyirlər, biri var recruiterlar, biri də var ki, headhunterlar. Götürüb sən çıxardılar ki, öz işini sən belə göstərməlisən ki, o belə insanlar var ki, çox duman ki, sizlərə asarsınız. Görürsən ki, iş heç eləmir, amma özünü belə təqdim edir, deyirsən ki, bu kəllə. Ruslan, mən çox sağ ol ki, 6-cı gün vaxt edirdiniz bizim akademiyamıza. Mən listenerlar ki, sizə keçirəm. Və... Əvvəla, birinci növbədə Ceyhun müəllimə və onun bütün bu fəaliyyətinə təşəkkür eləmək istəyirəm ki, bizi bir yerdə qovuşdurub. Yəni ki, mən Azərbaycan gənclərindən nəsə verə bilirəm. Yəni, bu birinci sevindirici haldır. İkinci növbədə, yəni, sizə çox sağ ol bildirirəm ki, 6-cı gün yəni, vaxt ayırıb, yəni, istirahat günü gəlmişsiniz. Yəni, gələcək seminarlarda bunu nəzərə alacağım. Bugünkü yığışmamızın əsas məqsədi, yəni, presentation skills-dir. Presentation skills nədən ibarətdir? Bayaq Ceyhun müəllim qeyd elədi. Bəzən biz o qədər yaxşı iş görürük, yəni, buna executor deyirlər də iş həyatında. Çox yaxşı işləyirik, ola bilər ki, axşam 6-dan sonra gedib evdə işləyirik kompüterdən. Amma işimizi sata bilmirik, başa düşdürürüz. Amma elə insanlar da var ki, çox gözəl özlərini təqdim edə bilirlər. Yəni, gəlirlər rahat, intervyularda özəlliklə, iş həyatında, yəni işə götürənlərlə elə o qədər gözəl özlərini rahat sata bilirlər ki, yəni işə çox da rahat alınırlar. Yəni, burada sadəcə bugünkü görüşməmizdə iş həyatından danışmayacaq. Yəni, siz tələbəsiz, sizə harada lazım olacaq presentation skills, nəinki tələbə həyatında, özəlliklə də iş həyatında. Bu, yəni, bu ikisinin iki hal haqqında danışacaq. Birinci növbədə istəyərdim ki, yəni, bugünkü gəlmişsiniz, məqsədlər var. Təbii ki, yəni, expectationlar var ki, bugün eşitmək istəyirsiniz. Yəni, nə gözləyirsiniz bugünkü təqdimatdan? Presentation hazırlanması. Sonra? Təqdimatında xüsusi bir şeylər ola bilər ki, onu eləsə daha çox effektiv olar və ya prezentasiyanın hazırlaması ola bilər, təqdimatına ola bilər. Key points, dizaynı. Bu da çox gözəl məqdəmə. Nə qədər gözəl yazaram, inşallah oxuya bilirsiniz hamısını. Başqa nə gözləyirsiniz, yəni deyil? Yəni, bunların hamısını çatdıracaq, yəni preparation of the presentation-ə toxunacaq, how to develop part-ı toxunacaq, yəni key point-də necə effektiv təqdimat olmalıdır, ona da toxunacaq. Design and structure, yəni bu çox önəmli bir nöqtədir, həqiqətən presentation-ın təqdim olmasında. Bu belə. Bir dənə sizə istəyirəm. Buyur. Presentationda önəmli olan, məncə, fikri qarşılığına çatdırmaqdır. Əsas onun nə gözlədiyini bilməkdir. Bununla bağlı şey deyilmək. Deyəcək, ona nə deyirlər? Yəni, encoding, bir də decoding var. Aha. Yəni, bir var sizi, məsəl üçün, deyirəm, mən özümün perceive elədiyim kimi deyirəm, düzdürmü? Amma siz başqa cür onu başa düşərsiniz. Önəmli olan odur ki, yəni, vacib olan odur ki, qarşıdakı insanın
necə algılayacağı, necə qəbul edəcəyi çox önəmlidir. Yəni onu çatdırmaq lazımdır. Ona yazıram encoding, decoding, ona da toxunacağıq. Başqa var yenə gözəl fikirlər. Mən sizi tanıyıram. Yəni sizin CV-lərinizi oxumuşam. Bəlkə adlarla bir-bir yadımda olmaya bilər, amma ki, yəni hansı qrup burada, necə bir qrup yığışıb, onu çox yaxşı bilirəm. Biraz özüm haqqında informasiya verəcəm indi. Yəni niyə buradayam? yəni adımızdan da təqdimatın adından da göründüyü kimi, yəni ki, presentation skills-ları, yəni onu daha effektiv çatdırılmasında və hazırlanmasındakı pointları refresh eləməkdir, yeniləməkdir. Mən sizə bugün təqdimatda yəni bir neçə mövzuya toxunacaq, bir neçə nöqtəyə, yəni necə hazırlanır, necə təqdim olunur. Yəni bundan siz hamısını çox gözəl bilirsiniz. Yəni beyinlərdə varmışsınız. Bugün o beyindəki bilgiləri, yəni tozunu təmizləyəcəyik. Yəni gələcəkdə inşallah siz hazırlayanda həmin tool-lardan istifadə edəcəksiniz, vasitələrdən. Acınlamızı təqdim edeyim. Introduction, giriş, girişə oldu. Preparing presentation with effectiveness. Delivering the presentations with effectiveness. Question and answers. Sonda da nə suallarımız olacaq, hamısına cavab verəcəyik, yəni qaranlıq nə qalıbsa. Bu preparing-dən delivering niyə ayırmışam? Yəni, bayaq dediyim kimi, preparing eləyə bilərsiniz, çox gözəl, məsəl üçün. Gecə saat 3-ə kimi çox gözəl oturub işləyə bilərsiniz, videolar tapa bilərsiniz, rəngarəng eləmək üçün. Belə. Amma ki, bir də onun təqdimatı var, sözsüz. Məsəl üçün, ortalıqda fırlanmaqdır, səmimi ortam yaratmaqdır, belə şeylər, yəni balaca-balaca hamısına toxunacaq. Bu presentationın çox keyfiyyətli şəkildə təqdim olmasında yəni, çox böyük rolları var. Getdi. About me. Bakıda doğulmuşam, 1985-ci ildə. Middle East Technical University Türkiyədə məzun olmuşam, 2008-ci ildə. Evliyəm. Xaricdə, yəni xarici ölkələrdə iş təcrübəm var. Türkiyə, Amerika, Rusiya. Hal-hazırda 2009-cu ildən bəri, yəni Procter & Gamble şirkətində satış şöbəsində işləyirəm. Haradasa 3 ilə yaxın sahədə olmuşam, birə-bir müştərilərlə əlaqədə olmuşam. İndi isə kateqoriyalardan məsulam. Getdik. Deməli, American Management Association 2800 nəfərdən soruşur ki, niyə bir nömrəli, yəni biznesdə saksid eləməyən bir nömrəli yəni, qaydalarından biri nədir? Yəni, sizcə nədir? Yəni, məsəl üçün, iş həyatında belə daha yaxşı qabağa getmək üçün, promotion almaq üçün? Öz məhsulunu çox şəkildə çatdırmaq. Öz məhsulunu? İmkanlarını tam şəkildə çatdırmaq. İmkanlarını? Value, o dəyər üçün. Value. Bəli, tamamilə doğrudur. Yəni, bizim nə dəyərə sahib olduğumuzu, bayaq deyirdim, məsəl üçün çox gözəl executor ola bilərsiniz. Amma, yəni, qabağa getmək üçün özünüzü çox yaxşı satmalısınız. Bu çox önəmli bir şey yaratmıyor. Gələcəkdə, yəni, sizə lazım olacaq. Və sizin fikirlər bizim, yəni, siz nə iş görürsünüz, yəni, onun dəyəri haqqında çatdırmaqdır. Bəs niyə bizdə, yəni bizdə belə bir şey ehtiyac var bu treyningə? Məhz, yəni mən bir neçə treyning verirəm də bu treyningdən başladım. Çünki Azərbaycan get-gedə inkişaf edir, iqtisadiyyat inkişaf edir. Özünüz də görürsünüz, yeni-yeni şirkətlər gəlir, burada ofislər açır. Hələ çox şirkət yoxdur, yavaş-yavaş gələcək. Yəni bizim gənclər, tələbələr, yəni bu işlərə qəbul olunur, yəni onların belə deyim də, mədəniyyətinə uyğun, şirkətin, hər şirkətin özünün mədəniyyəti var da, yəni yazılı şirkətlər var, presentation olan, önəmli olan şirkətlər var da, siz proyektə hazırlayırsınız. Bu proyekti müəllimə çatdırmaq məsələsi var. Yəni, proyekt üçün nə qədər çox işlədiyiniz deyil. Yəni, proyektin necə dəyər gətirəcəyini, əsas babudur. Yəni, bunu çatdırmaq lazımdır. Ona görə də bunun hamısının nəticəsində çoxlu prezentasiyalar yaranır. Çox-çox təqdimatçılar var, prezentatorlar. Hamısının, yəni ki, ümumi bir neçə əsas buraxdıqları səhvlər var.
Məsəl üçün unclear object. Birinci növdə açıq şəkildə, yəni çatdırmaq lazımdır ki, təqdimatda, yəni gələnlərə, yəni bugünkü görüşün məqsədi nədir? Yəni bir neçə məqsəd ola bilməz. Mən bu presentation boyu bu presentationı yəni misal gətirə-gətirə üstünə keçə-keçə, yəni misal olaraq elə bu presentationı götürəcəm, okey? Yəni sizə daha rahat olsun, başqa nümunələr gətirməyəcəm. Unclear audience analysis. Bu presentation skills-ı, yəni mən bir neçə qrupa vermişəm. Yəni siz tələbələrsiniz, mən tələbələr olmayıb, məsəl üçün distributordur, satış əhlidir. Yəni satışla məşğul olanlar, yəni onlara da vermişəm. Önəmli olan kimin qulağı asacağı, yəni bilməkdir. Tələbələrdirmi, yoxsa iş həyatında, yəni bu çox önəmlidir. Ona görə mən gəlmədən öncə, bir həftə öncə sizin CV-lərinizi hamısını bir-bir oxudum. Yəni kimlər gələcək, iş həyatında nə kimi təcrübələri var, hansı universitetdəndirlər, dilləri bilirlər ya yox. Təqdimata getmədən öncə kimə təqdim edəcəyiniz çox gözəl bilin. İş həyatında da məsəl üçün, müdürə mi edəcəksiniz, yoxsa onun müdürünə mi edəcəksiniz, hamısının bir-bir fərqi var. Unclear structure and flow. Yəni, bir təqdimatın çox gözəl strukturaya sahib olması lazımdır. Yəni, axıcı şəkildə getməsi lazımdır. Qulaq asanlar, yəni ki, çaşıb qalmamalıdır ki, söhbət nədən gedir. Yəni, bir mövzudan o bir mövzuya çox axıcı şəkildə bir link olmalıdır, zəncir var. Data overload. Bəzən olur slaytları da görürsünüz ki, dolu yazı. Heç kim oxumur. Başaçsınız. Ya da ki, oxuyularsa da, yəni, təqdimatçıya heç kim qulaq asmır. Yəni, belə şeylər çox önəmlidir. Yəni, bir informasiyanı çatdırmaq istəyirsinizsə, onu daha gözəl olar ki, nəsə bir şəkillə, ya bir sözlə, onu qoyasınız, özünüz haqqında danışasınız. Mən burada 10-15 cümlə yazsaydım, mən heç kim qulaq asmayacaq. Yəni, əgər lazımsa, məsəl üçün, yazmaq, yəni, o slaydı açandan sonra bir haradasa 5 saniyə verin təqdimatçılar baxsın o slaydı. Yəni, bilsin ki, söhbət nədən gedəcək. Bəzilər, prezentərlərdə, məsəl üçün, olur, gəlir, oturur şəhətlərlər belə. Yəni, belə, buradan da oxuyur, buradan da danışır. İşte, heç bir səhəmi bu ortamda yaranmır. Quru-quru gelir. Biz indi yarışmaya çalışıyoruz. Bəs onda bir dərdir orada, sözlər nədir qoyaq? Hansı yarışma? Business case. Okey. Yəni biz orada yəni ana söz kimi qoyaq, yoxsa cümlələri yəni açıq şəkildə yazmaq vacibdir? Baxır mövzuya. Yəni məsəl üçün mövzu nədən gedir? Mövzu haqqında hələ ki xəbərimiz yoxdur, amma yəni oradan yəni fikirləşəm ki, ortaqlıq edəcəm. Yəni burada çox attraktiv bir ad qoya bilərsiniz, məsəl üçün, çox attraktiv, çox belə bir şey və qısa, nə qədər qısa və sadə oldu, o qədər yaxşıdır. Yəni, uzun, uzadı, heç kimin yadında qalmır. Yəni, onun haqqında daha çox yaxşı olar danışasınız. O metod yaxşıdır, yəni biz də az cümlə yazaq, amma onun haqqında belə bir şey. Əlbəttə ki, ən yaxşı odur, ən yaxşı odur. Şəkillərlə, şəkillərlə. Bizdə universitetdə marketing planının təqdimatı olasa əvəndə gələcəkdir. Orada da əsasən ki, ana sözlərdən istifadə etmək lazım. Əsasən ki, ana sözlərdən. Məsəl üçün, olur təqdimatçı istəyir ki, bütün gördüyü işi saxsın. Yəni, necə deyim sizə, belə hamısını göstərsin ki, baxın, mən bunları işləmişəm, yəni bax, bunları bilirəm. Amma data overload olacaq, ona heç ehtiyac yoxdur. Heç ehtiyac yoxdur. Özəlliklə də böyük şirkətlərdə, məsəl üçün, genel müdürlər nə kimi qara işlər olub. Yəni, məsəl üçün, bu proyektin azalanma, onu görmək istəmir. Sadəcə nəticələri görmək istəyir. Yəni, daha yüksək müdürlər, ümumiyyətlə, daha az vaxt ayırır, yəni, presentationa. Ancaq, yəni, toplam rəqəmlərə baxır. Yəni ki, nə gətirəcək şirkətə, yəni, bir faydası varmı bu proyektin, yoxsa yox. Bir dənə ona baxır. Yoxsa bu proyekt, tutaq ki, 10.000 müştəriyə çatacaqmı, çatmayacaqmı, necə çatacaq, bu belə şeylərin, yəni, çox yüksək müdürlərin ayıracağı vaxtı yoxdur. Hər şirkət üçün önəmli olanlar ancaq. Önəmli olan nə odur ki, yəni ki, bu asanın kim olduğunu bilin, ona hansı informasiyanın vacib olduğunu bilin. Sonra bu səhvlərin üzərindən prezentasiyonunuzu buracaq. Is this mine? Is it on? Check, check, one, two, check.
Check over. 1, 2, 3. Look. I am your friend. Okay, so. Basically, I am here from the Fun Lion Incorporated business. As you can see, who's got the phone on? Jungle song. In conclusion, qaydaq biz təqdimatdan. Buraxdığı səhvlər nə idi? O çox keyfiyyətsiz bir təqdimat şeydi. Yəni, xoşa gəlmədi təbii ki, yəni, belə bir adam gəlsə, belə bir adamın təqdimatına görə adam fikirləşir ki, mənim vaxtım var, hamı vaxtı dəyərlidir. Mən belə adama niyə vaxt sərf edeyim ki? Yəni, onun olan expectationlərdə sırada sıfıra indir, sıfırın altına. Nədir buraxdığı səhvlər? Sən məsək etdi sənə bu atif öyrəndir. Okay. Əvvəldən hazırlaşmaq. Hazır. Bizdəki belə insanlar xoşuma gəlmir. Daim tələsir ki, nəyisə lap yaxşı eləsin və hər zaman da fail olur. Tərsinə yazmağı da. Tərsinə. Ən böyük şey birinci növbədə hazırlıqdır. Hazırlıq çox önəmlidir. Yəni, gəlin belə bir-bir başlayaq. Yəni, bir presentationın hazırlanmasında, yəni 6 pointda, məsəl üçün orada da var idi. How to deliver presentation effect. Key points, preparation of presentation. Yəni, bunları toxunar yerində hamısına. 6 points, 6 steps to prepare effective presentations. Set clear objective. Yəni, birinci növbədə, bayaq dediyim kimi, məqsədi insanlara çatdırmaqdır. Mən bugün burada təqdimatçıyam. Mən nə qoyub çıxıb gedmək istəyirəm? Yəni, bir dənə məqsədim var. Bir neçə məqsəd ola bilməz, düzdürmü? Sadəcə bir məqsəd, o da ki, sizə olan təqdimatı effektiv şəkildə çatdırmağın yollarını öyrətmək və təqdimatı hazırlamağın yollarını öyrətmək. Analyze the audience, bunu da bayaq toxunduq bu mövzuya. Yəni ki, təqdimata gələn insanları, qonaqları, kimə təqdim edəcəyi bunları çox mühümdür, yəni bilmək. Yəni, bunu özünüzə qeyd edə bilərsiniz. Həqiqətən çox önəmlidir. Həmin məsələyə gedib çıxıb, bayaq siz qeyd edəcəyiniz, encoding, decoding. Mən başqa bir şey haqqında danışa bilərəm burada, hansı ki, ola bilər ki, daha əvvəlcədən hazırlanıb iş adamları üçün və yaxud da mənim müdürüm üçün və yaxud da kimisə üçün. Amma tələbə üçün heç bir maraq ola bilməz. İş həyatına qədəm qoymayan insanların heç bir maraq ola bilməz. Collect, select and organize the data. Bu da yəni bizim danışdıqlar haqqımızdadır. Mənim nə cür sizə yəni informasiya çatdırmağımda mühüm rol oynayan ünsürlərdən biridir. Hansı cür informasiyanı toplayıram, videodur məsəl üçün göstərirəm, sonra başqa video göstərəcəm. Yəni bunlar sizin decode eləməyinizdə informasiyanı çox mühüm rol oynayır. Structure the presentation. Bayaq kim demişdi? Designing the presentation. Yəni, buna da toxunacaq. Çox önəmlidir. Struktura. Yəni, axıcı şəkildə olması, bir mövzudan o bir mövzuya rahat keçirilə bilməsi. Bu, qulaq asanlar üçün bunlar çox mühümdür, çox vacibdir. Develop the presentation. Yəni, bəzən olur ki, yəni, dediyim kimi, slide-da çox sözlər olur. Yəni, təqdimatçı danışır, amma heç kim qulaq asmır. Hamının fikri slide-lardadır, oxuyur. Uyğun şəkillərini qoymaq. Şəkillərlə, və yaxud da sayınlarla, nəsə belə bir
işarələrlə, yəni ki, bir link yaratmaq mövzu ilə yazı haqqında, danışdığımız şeylər haqqında. Və practice. Practice çox önəmlidir. Heç vaxt utanmayın, məsəl üçün, o həm ziyarət, həm ticarət kinosu var idi. O, güzgün qabağında hamamda danışırıq axşam. Yəni, bu çox önəmlidir. Practice eləyin. Əlinizdə şəxsən, mən bu presentationı hazırlamamda, həm ingiliscə, həm azərbaycanca, evdə tək olanda belə kompüter qoymuşam, belə fırlanmışam. Otaqda özüm üçün danışmışam. Yəni, bu çox önəmlidir. Getdi. Set clear objective. Bayaq dediyim kimi, çox sözlər, çox böyük cümlələr yazmağa ehtiyac yoxdur. Bir cümlə və fokusda olması yetərlidir. Yəni, bir objektiv, yəni məqsəd necə yazılmalıdır? Bir dənə ideya, bir cümlə, fokusda relevant, yəni mövzuya uyğun olması, smart objektiv, smart burada specific, measurable, achievable, result oriented and time bound. Yəni, spesifik olmalıdır, çox general ola bilməz bizim, yəni, bizim məqsədimiz, çox şey haqqında danışa bilmərəm. Bir müəyyən vaxt ərzində olmalıdır, çatdırılmalıdır. Belə başlayaram, nə bilim, tutaq ki, saat 3-də qutara bilmərəm. Yəni ki, mən sizə 12-30-a qoymuşamsa, vaxtı 12-30-a bir şəkildə çatdırmalıyam. Bu çox önəmlidir. Bunun haqqında da danışacaq. Yəni, məqsədə uyğun olmalıdır. Məsəl üçün, elə bu treyningi istifadə edir. Bu treyningin, yəni, bu nədir? Yəni, to refresh the minds of preparing and delivering effective presentation, düzdür mü? Yəni, biz bunu bir neçə şəkildə deyə bilərik. To remind the skills needed to prepare effective presentation. Sizi, bayaq dediyim kimi, bir çox şeyləri bilirsiniz, təqdimatın hazırlanmasında və ya keyfiyyətdə çatdırılmasında. Mən sadəcə bunu xatırladıram sizə. Və to propose a new delivery technique və yeni texniklər, yeni tool-lar, vasitələr sizə təqdim edəcək. İki dənə cümlədə biraz, necə deyim, insanı qarşıda bilər, başa düşürüz. 3-4 dənə cümlədə daha biraz qarışdırıcı ola bilər. Ona görə bir dənə cümlə ilə onu yetərli eləmək var. To refresh the skills needed to prepare and deliver effective presentations. Yəni, o iki cümləni bir cümlədə birləşdirmək var. Bu çox mühüm məsələdir. Yəni, sizə axırda bir video göstərəcəm. Yəni, bütün bu tək... Bütün fikrə əhatə edəyəm. Çox uzun uzadda bir şey, cümlə yoxdur. Məsəl üçün, çox uzun cümlə olanda onu da qısaltmaq keyfiyyətdə olur, ona da toxunacaq. Yəni, çox, mən demirəm ki, bir neçə ideyanı bir cümlədə birləşdirin. Məsəl üçün, nə bilim, bla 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 vergül, bla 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 vergül, belə şey yazmağa ehtiyac yoxdur. Sadə, simple, yəni sadə, fokus və mövzu uyğun. Yəni, ana kəlmələri seçin, ana kəlmələri seçin və bir cümlə yazın. Bəzən olur ki, çox böyük şirkətlərdə, yəni CEO deyilər də, Chief Executive Officer bir video buraxır 15 dəqiqəlik. Hansı ki, bütün dünyadakı işçiləri motivate edir. Başa düşürüz, 15 dəqiqəlik. Elə bir videoda, yəni o tutaq ki, 1 illik yəni bəs edir və yaxud da 10 illik bəs edir ki, insanlar baxdıqca ona motivasiya alsınlar. Hər bir, o, adicə 15 dəqiqəlik video haradasa bir hazırlanması 6 ay çəkə bilər. Oradakı hər bir cümlə, yəni hər bir söz çox önəmlidir. Hər bir sözə toxunur, onu hazırlayırlar, agentlara göndərirlər, agentlar öz fikrini bilir, bildirir. Yəni, elə bir videolar hazırlanır. Yəni, o qədər önəmlidir, məsəl üçün. Elə bilməyin ki, məsəl üçün, general direktor məsəl bir video danışır 15 dəqiqəlik və yaxud da adicə sizə yəni, şəxsi həyatdan misal göstərim, bu prezidentlərin də gördüyümüz, məsəl üçün, istər Amerika prezidenti olsun, istər də və yaxud da Azərbaycan prezidenti olsun, yəni, bunların danışıqlarında, yəni, bunların köməkçiləri var, asistanlar var. Fikri, məsəl üçün, necə çatdırırlar, nə deməlidir, başa düşürüz, hamısını oynadırlar, yəni, bu şəkildə kömək edirlər, asistanlar var. Yəni, bunlar o qədər önəmlidir. Sadə. Yəni, bundan çıxaracağımız nədir? Yəni, iki ilə ömürlərdə burada. One sentence, focused and relevant. Yəni, mövzu uyğun, focused və bir cümlə. Keçək, analyze the audience. Biz, bayaq dediyim kimi, bu presentationı bir neçə audience-ə vermişəm. Yəni, satış adamlarına, ingilizcədə tərbələ verirəm. Yəni, siz daha çox adamlara verdikcə, yəni, gəlməmişdən öncə siz öyrənirsiniz axı, yəni, kimə verəcəksiniz. Öz presentationı ona uyğun dizayn edirsiniz, shape edirsiniz, şəkilləndirirsiniz. Gəlməmişdən qabaq, yəni ki, kimin decision maker olacağını da
bilmək çox vacib şeydir. Məsələn, şun CV-yə baxanda artıq kim hansı həyatda necə fəaliyyət göstərib, ondan xəbər verir ki, bu qərar vericidir, yəni daha çox treyningə gedir. Mən yəni təxmini bilə bilirəm. Bu daha çox lazımdır sizə iş həyatında lazım olacaq. Məsəl üçün bir neçə adama təqdim edəcəksiniz tutaq ki, proyektdə satırsınız da, istəyirsiniz ki, şirkət tərəfindən qəbul olsun, şirkət sizə büdcə ayırsın və siz bu proyekti icra edəsiniz. Orada qərar verən kim də o çox önəmlidir. Baxın, düz 10 nəfər ola bilər, axırda bir nəfər əlini stolu qoya bilər ki, olacaq ya olmayacaq. Yəni, onu uyğun hazırlamaq daha yaxşı olur. Yəni, belə bu şəkildə. Bayaq dediyim kimi, yəni ki, gəlməmişdən öncə sizə uyğun olması üçün hazırlamışdım. Yəni, Azəri tələbələr, gələcəyin qüllət beyinləri və ona uyğun öz prezentasiyamı şəkildəndirmişdim. Keçdik informasiyanın toplanmasına, presentationda struktura şəkildə onun ən yaxşı olanını seçirsiniz. Tutaq ki, mən video göstərdim. Yəni, YouTube-da buna oxşar 10-15 dənə video var. Yəni, daha çox mövzu uyğun olub-olmadığını seçmək lazımdır. Ondan sonra da organize in order. Yəni, seçdiyiniz informasiyaları yəni, vaxtında, yəni, nə vaxt çatdırılması çox önəmlidir. Order olmalıdır bir necə deyilərim. Məsəl üçün, 2 dənə video var. Birini qərar verirəm ki, presentation əvvəlində verəcəm, birini də axırda. Yəni, ikisinin də məqsədləri var ona görə. İkisini də əvvəlcədən verə bilmək. Bu çox önəmlidir. Yəni, collect the information relevant olmalıdır və mövzuya uyğun olmalıdır. Meaning to topic. Mən başqa şey slaytlarda göstərib, özüm başqa şey haqqında danışa bilmərəm. Yəni, ikisinin arasında bilinik olmalıdır. Və qulaq asanlarda maraqlı olmalıdır. Bayaq dediyim kimi, vacibləri seçirsiniz, ən yaxşıları, mövzu uyğun olanları və onları düzgün bir şəkildə organize edirsiniz. Bu, məsəl üçün, şirkətə ən yuxarı resurs, ili top managementdə, yuxarı müdirlərə belə deyilə, bir hesabat verirsiniz, illik hesabat olur. What do I need to inform share? Nə çatdıracağım önəmlidir? Top management, məsəl üçün, şirkətlərdə xoşlamır. Nə kimi qara işlər görülüb də bu şeyin, proyektin hazırlanmasında. Onlara top rəqəmlər lazımdır. Top line rəqəmlər deyilər bunlara. Yəni, yuxarıdan baxırlar. Məsəl üçün, gəlir nə qədə oldu, xərcimiz nə qədə oldu, şirkət nə qədə qazandı. What information data I need to collect? Bunun haqqında da danışdıq. And how to organize the flow? Bu çox önəmlidir. Yenə dediyim kimi, buradan çıxaracağımız nəticə nədir? Focused and relevant information olmalıdır. Yəni, danışdıqlarınızla göstərəcəkləriniz haqqında arasında fərqi olmamalıdır. Don't data overload, yəni çox cümləyə yazmaya ehtiyac yoxdur. Dediyim ki, bayaq qara işləri görmək istəmir. Və write the presentation story. Prezentasiyanın hekayəsini yazmaq lazımdır, axıcı şəkildə. Yəni, kitabı necə oxuyuruq, axıcı şəkildə olur, hadisələr necə təkrarlanır, aralarında bağımlılıq var. Yəni, siz də prezentasiyanı o şəkildə düzəltməlisiniz. Structure, clear flow. Clear flow, yəni açıq, axıcılıq, yəni o deməkdir. Structure, ümumiyyətlə, presentation-ı deməkdən qabaq, presentation zamanı məqsədi 3 dəfə çatdırmaq lazımdır. Yəni, mən gəldim, birinci 3 hissədən təxmini ibarətdir və məqsədi 3 dəfə təkrarlaya bilərsiniz. Bu necə təkrarlanır? Birinci, gəldim, bizim təqdimatın məqsədindən danışdım, düzdür mən? Dedim ki, biz bu gün bura niyə yığışmışıq? Ondan sonra mən onu çatdıracam. O body hissəsindədir. Axırda, yəni təkrar üçün bir daha, yəni nə haqqında danışmışsınız, onu qeyd eləməyiniz yaxşı olar. Onda tam, yəni sizin çatdırmaq istədiyiniz informasiya, yəni insanların beynində oturur, qulaq asanlarında. Tell them what you are going to tell them. Məqsədi qeyd edirsiniz. Gəldim, hal-hazırda deyirəm sizə, nə demək istəyirdim. Əvvəldə dedim məqsədi. Və axırda bir də deyəcək ki, mən nə haqqında danışdım. Yəni, onda elə bilin ki, məsəl üçün, tam beyində informasiya oturur. Use structure to make the point. Situation, issue, solution. Bir cümlə deyəndə, çalışın ki, yəni, qulaq asan, oxuyana çox maraqlı olsun. Yəni ki, axıcılığı təmin edin.
Yəni ki, informasiya 2-3 cümlə ilə yox, bir cümlə ilə onu deyə bilərik. Məsəl üçün, burada nə demək istəyirik? Let's all work to manage performance channel from one distributor. Yəni, tamam fərqli-fərqli, həm burada situasiya bilimdir, iş yükləri o bilimdir və solution-da yəni, yarım yamalaqdır. Bu cümləni, yəni deyir ki, bir issue var, ayrıca göstərir. Görürsünüz, where it's important to reach more consumers. Yəni, iş yükləri daha çox müştəriyə çatmaq. And we need to have the full control on parfümeri channel. Solution olaraq da nə görürlər? Yəni, full control olsun, yəni parfümeri kanalında. Yəni, bunu bir cümləyinə qeyd eləmək olar. Manage parfümeri channel from one center to leverage effectively. Yəni, həm burada situasiyanı başlayırıq, həm şunu qeyd edirik, yəni məsələ problem nədir? Həm də ki, solutionu, yəni hər yolunu gətirir. Nəsə bir şey çatdırmaq istəyirsiniz, tutaq ki, yəni, Çünki dövrəyə, məsəl üçün şirkətdə sizə və yaxud da bir problem verilir və bu sualı həll eləmək, yəni tələbə həyatında da müəllim deyir ki, gedin, yəni həll edin, gəlin. Yəni onu ayrı-ayrı qeyd eləməkdənsə, yəni bir cümlənin daha yaxşı olur. Bu daha çox yəni dizayn olunub şirkətlərdə, yəni top managementdə necə presentation hazırlamaq, onların vaxtı çox az olduğu üçün, yəni belə bir vasitələr var ki, effektiv şəkildə çatdırmaq lazımdır. Bu üçünü deməyə ehtiyac yoxdur. Üçünü deməyə ehtiyac yoxdur. Yəni artıq bunu deməyə. Hə, məsəl üçün top management nəyə deyirlər? O çox yüksək board of directors. Hə, belə qərar qəbul edənlər var. Onlar çox xoşlanmır ki, çox danışsınlar. İdarə heyəti də məsəl üçün. İdarə heyəti, yaxud da idarə heyəti olmaya bilər. Yəni qərarı qəbul edən qrup. Onlar məsəl üçün çox xoşlanmır ki, yəni məsələ haqqında çox danışsınlar. Bir cümlə, iki cümlə ilə. Çünki vaxtları həqiqətən çox azdır. Rəqəmlərlə, toplan rəqəmlərlə üstdən gedirsiniz və deyirsiniz ki, budur, məsəl üçün, bunu gətirəcəm, bu qədər xərcləyəcəyik. Yəni, onlar artıq deyirlər, bəl məsələ nədən gedir, problem nədədir? Yəni, sən ancaq da savuşur. Bəli, onlar bilirlər. Yəni, onlar onun dərinliklərinə də girmək, yəni, deyirsiniz, o tamamən sizin işdir. Məsəl üçün, əgər marketing tutaq ki, satış, finans yaradılıbsa, bu onun daha, necə deyim, dərinliklərinə siz getməlisiniz və bir cümlə ilə gəlməlisiniz. Nə edəcəyik biz? Yəni şirkətə faydası nə olacaq? Xərcləri nə olacaq? Yəni bu şəkildə deyirsiniz, qutara gedir. Siz burada danışırsınız, şirkətlər top menecmentin qarşısına qarşıya biz də qarşıda indi xanım dedik bayaq, business case competition olsun, business case-ləri biz özümüz business case-ləri play edəcəyik, prezentasiya edəcəyik. O point of view-dan bəlkə nələr deyə bilərsən? O, deyə bilərim, yəni ki, orada nə lazım olacaq? Yəni, o, mən başa düşdüm, tələbə həyatında, məsəl üçün, biz bilirik ki, müəllim daha çox dərindən sual verəcək. Belə şeylər olacaq. Burada jüri, şirkətlərin, burada sponsor olan şirkətlərin CEO-ları olacaq. Belə olanda nə olur? Məsəl üçün, mən başa düşdüm. Siz ana şeydən prezentasiya hazırlayırsınız, təqdimat, ana cümlələrdən ibarət. Bir də sizin backup file-ınız olur. Hansı ki, o qara işlər deyir ya, məsəl üçün, dərinliklərə gedəndə əlimizdə kağız və yaxud da kompüterlə istifadə edəcəksiniz də, elə orada ola bilər. Daha çox əlimizdə kağız olsa daha yaxşıdır. Video salsalar, o prezentasiya üçün uyğun gəlir, necə video? Təbii ki, yəni video varsa daha yaxşı. Məsəl üçün, mən o business case-lərdən birinə baxmışdım, orada elə ki, Toyota Prius-la nəsə analizini apardılar, o hansı Toyota-nın neçə mərhələdə keçir maşında hansı yeniliklər edib və bazarda nəcə bazar payını orada tipografiki göstərmişlər. Yəni, o elə bilir ki, baxır yenə də kimə çatdırırsınız, başa düşürsünüz. Yəni, məsəl üçün, müəllimə danışacaqsa, tamamən video hazır. Yəni, müəllim deyil, orada ancaq kampaniyaların CEO-ları olsun. Okey, kampaniyaların CEO-ları olsun. Məsəl üçün, bir video hazırlayıb da gedib, siz özünüz oturun, video geçsin. Yəni, onu da qəbul edəməkdir. Arada edəyəm. Arada? Yox, arada deyil. Təbii ki, arada ola bilər, arada ola bilər. Məsəl üçün, mən desəyim ki, uyğunluq varsa mütləq qoyun. Uyğunluq varsa mütləq qoyun. Biz effektiv, məsəl üçün, deyirdim ki, bəzi insanlar, təqdimatçılar effektiv şəkildə hazırlaya bilmir. Yəni, bunu demək başqa, bir də sizin o beynində canlandırmaq üçün mən video qoydum. Başlayırsınız. Yəni, effektiv video təqdimat, effektiv təqdim eləyə bilməyən insanı, yəni, deyəndə siz o kişi yadınıza düşür. Video amirini salmaq olar da.
təbii ki olar. Çox gözəldir, ona toxunacağıq. Yəni delivering the presentation effectively, yəni orada var. Məsəl üçün nədən istifadə etmək lazımdır? Ona toxunacağıq. Tutaq ki, əllər belə əyri, body language deyə bir şey var, hansı ki, işin 65%-i body language-dir. Mən burada oturub deyə bilərəm, effektiv şəkildə çata bilməz. Amma əlin cibdə olması, belə bu şəkildə tərpənmələr falan hamısı sizə çox yaxşı təsir edir. Yəni, pozitiv enerji verir, səmimi ortam yaradır. Gerək, başqa sual yoxdur, yəni? Onsu da, axıda bizim sualı, buyur, buyur, buyur. Məsələn, bəyat var dedisi, prezentasiya hazırlananda yalnız məsələn qərar qəbul edən kimisi onu normalıqdır. Tutam, 100 nəfərli bir auditoriyadır, bir nəfər məsələn, hər kəs baxıram, bir nəfər qərarı çıxarıza, sırf o bir nəfər olmalıdır. Yox, sırf ona görə yox. Yəni, onu mən nə demək istədim orada, onun prinsiplərini əsas götürmək lazım, nəzərə almaq lazımdır, yüksək. Məsəl üçün, elə olur ki, tutaq ki, tutaq ki, bir marketing proyekti var, yəni bütün marketologlar yığışıb ora, amma qərarı verəcək bir nəfərdə boss var, düşünsünüz. Danışırlar, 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 yəni özəlliklə böyük şirkətlərdə, multifunctional şirkətlərdə çox böyük. Yəni bir toplantı olanda, siz düşünün, indi mən sizə buradan təqdim edirəm də, siz düşünün iş həyatını, tutaq ki, 10 ölkədən bağlanılı, sizin bir proyekt var, 10 ölkə satırsınız. Başarısınız, 10 ölkədən bağlanılır. Keşke eşidilir. Elə bilin ki, telefonla eşidilir, tutaq ki, otaqda təksiz, 10 fərqli ölkədən telefonla qoşulmuşsunuz, amma onlar sizin slaytları görürlər. Başarısınız, burada body language yoxdur. Getdi. Yəni, sizi görmürlər, necə emosiyanı alsınız, falan falan. Sizin burada o səs tonunuz, səs tonunuzda əminlik, belə şeylər vacibdir. Mən o həmin boss var, onun prinsiplərini diqqətə almaq lazımdır. Niyə gətirdim bu misalı? Məsəl üçün, tutaq ki, 60-sız, tutaq ki, 10 fərqli ölkədə müxtəlif saat fərqləri var da, müəyyən bir saat 60-sız, saat 3-dən 4-dən. Bir dənə də boss qatılı, yəni siz, tutaq ki, necə deyim, çox aşağı işçisiniz, o da çox yuxarıdadır. Aramızda bir 20-30 il fərq var da, onun vəzifəsində çalışır. Amma o qərarı o verəcək də. Yəni, bir də görsən ki, vaxt olmur, deyir ki, mənim 3 dəqiqəm var, 3 dəqiqədə nə deyirsən, deyirəm, yəni qərar verim. Elə şeylər olur. Bütün cırdaq dəyə şey, deyir ki, mən 3 dəqiqədə deyirəm. Siz də onu aylarla hazırlaşırsınız da. Ona görə, yəni, nə verəcəyimiz çox önəmlidir. Ana informasiya çox önəmlidir. Hər şey haqqında danışmaya ehtiyac yoxdur. Yəni, müştərilər olur da, hər bir şirkətin öz müştərisi olur. Bir şirkət, hər bir şirkətin məhsulu var. İlla ki, şey olmamalıdır, o, necə deyim, hard bir şey olmamalıdır da toxunulan, tangible, intangible da ola bilər. Məsəl üçün, software hazırlayırsan da. Onu gedib satmaq istəyirsən bir müştəriyə, slaytlardan düzəlmiş bir kitab kimi bir şey çıxardırsan ki, oxusun əlində. Bəzən olur ki, vaxt olmur. Yəni, bizim də başımıza gəlib, götürür cürratı, deyir, mənim vaxtım yoxdur. Nə demək istəyirəm, mən bunu oxumaq istəmirəm. Belə şeylər də olur. Yəni, ona görə kimin yanına gedirsiniz, kimə çatdırasınız, nə çatdırasınız, belə şeylər diqqət edin. Çox önəmlidir. Yəni, iş həyatı təsəvvür edəcəyimiz qədər şey deyil, necə deyim sizə. Asıl deyil. Belə deyim də, situasiyalar çox olur, kəlmə unutdum, yəni nə deyəcəyim, iş həyatı təsəvvür edəcəyimiz qədər belə, necə deyim, hamı çox gözəl rəftar edir falan falan, o qədər də deyil. Biraz hərdən çətinliklər olur o baxımdan. Slaytların dizaynları, məsəl üçün, yəni necə dizayn edəcəyiz, inkişaf elətdirmək. Yəni, bacardığınız qədər sadə, açıq, progresiv və consistent. Consistent davamı, tutdanılmaq deməkdir. Məsəl üçün, bir slayt qırmızı, bir slayt yaxşı, o bir slayt, nə bilim, bu şəkildə olmamalıdır. Axıcılıq olmalıdır, sadə.
Arxası ağ, ən yaxşı oxunulan dəri. Prezi.com səhifəsini deyirsiniz. Prezi.com? Prezi.com. Prezi. Prezi, gördüm bura. Orada yəni ki, tema verir də. Bir dənə yəni sözləri yazmaq qaldı, sənə özü seçəcəksən. Hə, yəni elə şeylər çoxdur, yəni elə vasitələr çoxdur, yəni ki, presentation hazırlamaq üçün. Yəni PowerPoint Bunun PowerPoint-da da custom animation-da var, yəni məsəl üçün bunu ola bilər ki, mən elə insanlar var ki, qara eləyir, yazıları ağ eləyir, yəni o da oxunur. Ən gözəl hansıdır, ən sadəsi, ağın üstündə qara oxumaq başlıyor. Mən bəzi insanlar olur, öz zövqünə uyğun eləyir. Yəni, qızlar mənlə inciməsin, yəni ki, çoxu da qızlar eləyir, məsəl üçün, qırmızı rəngdə xoşu gəlir, qırmızı rəngdə eləyir hərifləri falan filan. Yəni ki, düşünməyin ki, sizə qulaq asan insanda xoşu gələcək, rəngbərək bir şeydir. Bacardığınız qədər sadə eləyib. Göz uyğunluğu olmalıdır, əlbəttə ki. Attractive visuals, Frutiger 45 white format, bu yazının formatıdır. Bu Arial falan var, Frutiger 45 ən effektiv sayılır. Sayısı da 24 olması daha yaxşıdır, ən aşağıdır 24, oxunulması üçün də. Yəni, qulaq asanların görməsi üçün. Custom animations-dan çox istifadə edə bilərsiniz. Basic template haqqında danışdıq. Bacardığınız qədər sadə edin. Nəsə oradan doldurmağa, burada nəsə işarələr vermək heç ehtiyac yoxdur. Yəni, bacardığınız qədər sadə olsun. Biraz custom animations-dan danışaq, o bizə nə qədər köməyə olur. Ziyabar, deyə bilərsiniz, 3 dənə şəhər var. Tutaq ki, Sumqayıt şəhəri hansı periodlarda aşağı olub, hansı periodlarda çox. Noyabr. Aha, yox, period deyil. Şey, elə bil ki, kvartal da, 3 aylıq. Kvartal. Oturub hesab olmazsa, doğru. Kalkulator belə. Mən çox 3-cü kvartal. Yəni, ziyanın elə biləcəyi bir şey yoxdur. Bütün burada günah məndədir. Yəni ki, elə bir şey təqdim eləyəm ki, heç bir effektivi yoxdur da. Bunu başqa cür necə eləyə bilərik? Yəni, rahat şəkildə. Çart. 3 dənə şəhərdir. Hansı periodlarda? Heç kim bunu yadında saxlayan deyil də, sentyabr ayında Sumqayıt 18.923.239 satıb, düzdür. Təxmini rəqəmlər olsa yetərlidir, kifayətdir. Bu şəkildə artıq hansı şəhərin, hansı necə şey eləcəyini çox yaxşı bilirsiniz. Bu üçün çartlardan istifadə eləmək, bacardığınız qədər sadələşdirmək və onları ayırmaq üçün rənglərdən istifadə eləmək. Bayaq cümlə demişdim, yəni məsəl üçün deyirdim ki, bir cümlə eləyin, kifayət olsun. İndi də bu elə cümlədir ki, bunu ayırmaq lazımdır. Görüşdür. A complex, integrated, progressive, involving people, procedures, ideas, devices and organization for and blah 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 gedir. Yəni, axına çatanda əvvəli yadı çıxır. Düzdür. Yəni, bunu niyə yetirəyik? Bunu da pointlərlə ayıra bilərik. Yəni, instructional tipologiyanı haqqında complex process involves people, procedures, ideas, devices and organization focused on solving learning problems. Bundan ibarətdir. Nə qədər sadə. Key learning nədir burada? Öyrənəcəyimiz use bullet points and proper colors. Bu table sizə nə ifadə edir? Nə verir? Yəni hardan nə? Buradakı mesaj nədir? Yəni mən məsəl üçün başa düşməyə olmaz, düzdür? Mən təqdimatçı gərək gəlsin bura. Çünki, bax, bu intangible non-current asset var, ha? O 2000-ci ildə 1% olub. Orada 56% ona təsir edir. Mənə belə, bu. Bunu nə bilərik? Yəni ki, uyğunluqları ora getmək ehtiyac yoxdur. Yəni, animationlar var belə. Sizin yüzlə nə əlaqəsi var? Siz danışdıqca, məsəl üçün, orada danışıb, buradan artıq insanlar üçün rahat görməsi üçün, başa düşməsi üçün belə şeylərdən istifadə edə bilərsiniz. Buradakı key görüntülərdə 100 animations. Bayaq toxundum, qızlar belə rənglər çox xoşlayır. Yaxşı, use surprises to attack, not distract. Yəni belə ana şeylər var burada sözlər. Məsəl üçün, differences may imply importance. Importance burada ana kəlmətdir bizdə. Yəni istəyirik ki, onu belə necə deyim, bold eləyək və göstərək ki, biz bu kəlməni vurgulamaq istəyirik. O rəng, bax, bu qədər rəng bizi söhbət nədən gedir, başa düşmək olar. Yəni, bunu daha da sadələşdirmək olar. Differences, draw attention, differences may imply importance, use surprises to attract, not to distract.
Keylerin 100 proper covers. Yine deyirəm, öz zövqünüzə uyğun yox. Yəni, qulaq asanın, yəni təqdimata gələnin, qərar verənin fikri necədir, zövqü necədir, ona uyğun şəkildə hazırlayın. Uşaqlara təqdim edəcəksinizsə, məsəl üçün, tutaq ki, baxçada kimsə, təbii ki, şarlardan, mallardan belə şeylə daha çox xoşlanır. The effectiveness of presented words. Buradakı cümlələri oxuyun, çox yaxşı cümlələrdir. People cannot read and listen effectively at the same time. Məsəl üçün, nəsə yazsaq burada, mən də burada danışsam bir tərəfdən, iki dənə şey edə bilməzsiniz də, ya qulaq asa bilərsiniz, ya da oxuya bilərsiniz. Heç kimdə, yəni, bu qulaq asan həmişə var da, yəni, ona görə insanlar meyil edir oxumağa. Çünki o suay çıxıb gedəcək, amma qulaq asan buradadır. Yenə təkrar edeyim, əgər məsəl üçün, həqiqətən nəsə bir şey varsa, cümlələr hansı ki vermək istəyirsiniz, vacibdir, olur da elə suaytlar olur. 5-10 saniyə verin, qulaq asanlar oxusun. Oxusun, sonra sizə dönəcəklər. Özləri sizə baxacaqlar ki, mən hazıram. Yəni, psixolojik bu belədir. Yəni, sizə baxırlar ki, yox, mən hazıram, danışa bilərsiniz. Bəzən də nəsə bəd xəbərlər haqqında danışırıq, amma qəşəng şəkillər qoyuruq. Bu, arxadakı background fond şey haqqındadır. Necə deyirlər, şarlardır. İnsana nəyə pozitiv enerji verir. Amma deyirik ki, qardaş, biznes batarya 50% satışlar düşüb. Nə əlaqəsi var, heç nə. Ona görə belə uyğunluq işarələri falan qoymağımız çox vacibdir. Consistency and clarity between content and the visual. Yəni, içəri ilə visual arasında bir bağlılıq olmalıdır. Ondan sonra ağ, white screen, black screen, yəni belə şeylə istifadə edə bilərsiniz. Yəni, əsas qulaq asanların diqqətini cəzb edilməkdir. Yəni, bir slide-dan 11 slide-a, bax, burada da eyni şeydir. Use the same template, in template, yəni başqa-başqa template-lərdən istifadə eləmək yəni, not recommended. Practice. Ən vacib məsələlərdən biri, practice. Məsəl üçün, mövzunu çox yaxşı bilə bilərsiniz. Hakim ola bilərsiniz. Ar-an mövzunun hansı yerindən istəsiniz, sual versindən siz bilirsiniz ki, cavab verə biləcəksiniz. Amma onu practice eləmədən, yəni gəlib vermək çox, necə deyim, yəni, çox keyfiyyətsiz alınır, çox risklidir. Siz özünüz də özünüzə əmin olmursunuz. Bu mənim birinci presentation olsaydı, yəni əmin olun ki, mən orada oturmuşdum. Yəni sizin üz-üzə baxa bilmirdim. Özünüzün insan utanır, görəsən qulaq asanların haqqında nə fikirləşir. Nəsə eləyin ki, maraqlı olsun insan üçün, yəni qulaq asanlar. How much time it takes you to prepare the presentation? Buna diqqət edəmsiniz. Məsəl üçün, workshoplar olur, yəni siz özünüz presentation hazırlayırlar. Yəni belə bir presentation da şəxsən mən özüm olmuşam. Sonra elə bir-birisi video çəkirlər, elə bir workshoplar ola bilər. Önəmli olan odur ki, yəni bu presentationı neçə dəqiqəyə çatdıracaqsınız, ona uyğun slaytlar hazırlamaqdır. Biz əvvəlcə mən 2 saat eləmişdim, sonra sizə uyğun şəkildə, yəni ki, necə deyim, bir az from general to specific onu mən şey elədim, azaltdım da. Amma baxdım, gördüm ki, yəni 2 saatlığa çatdırmaya bilərəm. Ona görə cəyim əlimə yazdım ki, xarş edəm, bunu 2 saat yarım eləyin. Yəni announcement verəndə 2 saat yarım eləyin ki, yəni orada question and answers hissəsi də olur, sual verirsiniz. Yəni birdən-birə həmin qutardıq, çıxıb gedə bilərəm, elə bir şey olmamalıdır. Yəni vaxtı uyğun şəkildə hazırlamalısınız və evdə məsəl üçün məşq eləməlisiniz. Yəni mən bunu çatdıra bilirəmmi, yoxsa yox. Practice nə verir? Provide focus on the key message. Ana xəbərlər haqqında fokusu artırmaq. Give confidence to the presenter. Yəni bizə əminlik verir. Qulaq asanlar bilir ki, mən bu mövzu haqqında bilirəm. It is stage fright. 6 steps to prepare the presentation. 6 dənə biz mövzuya toxunduq. Nə idi bunlar yazıda da? Color, content. Bunlar detaylarız da. Bir object. Birinci object. Setting clear object. Çox önəmlidir. Know your audience. Super. Analyze the audience. Fərqi yoxdur, eyni şeydir. Sonra? Structure. Çox güzel. Structure 4-cü gəlir. Collect, select, organize data. Yəni, bunlar bir-birindən əlaqəlidir. 5-ci tip bu. Bu üçü bir-birindən əlaqəlidir. Yəni, dizaynın necə şəkildə getməsi, axıcı olması üçü də bir-birindən. Axıncı nə idi? Practice. Ən önəmlisi. 3-cü dəfə. Əvvəlcədən dedinmi, yəni nə haqqında danışacağım? Düzdürmü? Danışdığımı haqqda. Təkrarıyıram. Yəni, biz sual verəndə, məsəl üçün, təqcimatçı. Əgər qulaq asan yadında deyilsə, yəni o elə bilməyin ki,
təqdimatçı zəifdir. Yəni yaxşı təqdim eləmədiniz. Əgər yaxşı təqdim edəsəydiniz, hamı əzbərə yadında qalardı. Bu birinci dəfədə siz bu hələ ki mesajı alırsınız, düzdürmü? Bu üçüncü step demişdimi? Yəni ki make your point 3 times. Üçüncü dəfə. Bunu ona görə edirik ki, o tam oturur. Başa düşdünüz? Yəni əvvəlcədən qeyd elədim, onun haqqında danışdıq və üçüncü dəfə qeyd edirəm ki, biz baxdı danışdıq. O sizin yəni beyinlərinizdə tam yəni 6 yol nədir bunun hazırlamasında? Bax budur. Yəni bundan ibarətdir. Qeyd edirik. Before delivery, before delivery, plan, will and plan ahead, follow 6 steps. Yəni bu 6 qaydaya riayət eləməliyik. Check the facilities, room and video, audio, beforehand. Təqdimata gedirsə, məsəl üçün çox böyük təqdimatsa, yəni o əvvəlcədən getməyiniz yaxşıdır. Mən ona 5 dəqiqə qalmış gəlsəydim, yəni nə burada musiqi olardı, nə mən burada əminli şəkildə gəzərdim, eləyərdim. 9-da gəlmişəm, yəni bütün videonun səs gəlirmi, gəlmirmi, bu işləyirmi, işləmirmi, necə gedəcək, clipboard varmı, yoxdurmu, nə yazacam, yəni bir aradasa 10 dəfə kruq eləmişəm, gəzmişəm, yəni rahat olsun deyə. Yəni belə şeylərə diqqət eləməyə lazımdır. Yoxsa bayaq video gördüyüm, məsəl üçün əlimdə hər şey gəlir, representation, cəmaat onu göstərir və şey deyir, heç bilmir, cəmaatın üzünə baxa bilmir. Yəni bilmir kimlər gəlib, kimlər gedib. Siz gəldikcə mən daha da mənim üçün asan olur ki, mən artıq bu insanı tanıyıram. Yəni daha mənə əminlik verir. Ona görə tez gəlib hər şeyi hazırlıq eləmək bunlar çox vacibdir. Onlar görüşmürlər. Necə? Tez gələndə o daha gözəldir. Daha gözəldir. Məsəl üçün bir var gəlirəm, heç sizlə söhbət eləməmişəm. Başırsınız. Bir-birimizi tanımırıq, mən qorxuram, görəcəm bunlar mənim haqqımda nə fikirləşdir, narahatsa. Amma biz söhbət edirik, siz öz haqqınızda danışırsınız, mən öz haqqımda artıq bir-birimizi tanıyırıq. Yəni, bir səmimiyyət olanda, yəni təqdimatçı üçün daha asan da olur. Yəni, belə şeylər çox önəmlidir, daha gözəl olur. Hətta, yəni, prezentasiyonlarda, məsəl üçün, kafe break olur. Təqdimatdan başlamamışdan qabaq. Orada girir aralarına, bir söhbət edir, tanışlıq olur. Bu, elə bilməyin ki, yəni ki, sizdən xoşu gəlir. Bu təqdimatçı özünü rahatlatmaq üçün eləyir. Başa düşürsünüz, gəlir rahat orada təqdim eləməsi üçün özünü əvvəlcədə sizlə tanışdırır. Həm də ki, səmimi ortam yaradır. Səmimi ortam olanda həqiqətən çox keyfiyyətli keçir. Visualize your success, get familiar with slides. Yəni, slaytları bilmədən, bir də var ki, bəziləri kimisə presentationa gəlib götürür, məsəl üçün, bir proyekti 3 nəfər hazırlaya bilər. Bu üçündən biri əziyyət çəkib evdə gecə. Axşam gecə 3-də hamıya beyinləyir ki, sabah bunun presentation budur. Sabah, yəni 3 siyahı bu arada. Birinin xəbəri var, tutaq ki, 15 slide-dandır. 5 dənə slide-ı əzbərə danışır, çox keyfiyyətdir. İkincisi, hazırlamayı baxır, bilmir söhbət nədən gedir. Yəni ki, gələcək ancaq oxuduqca biləcək ki, söhbət nədən gedir və onun haqqında danışacaq. Hansı ki, bütün təqdimatın keyfiyyətini sağlaşır. Visualize your success, bu əsasən yəni nə demək istəyir? Sizin o videolarla, şəkillərdən daha çox visualize eləməsi, yəni insanın yaxşı görüntü yaratmaq, insan yaxşı təsəvvür eləməsi üçün belə şeylərə diqqət edə bilərsiniz. Amma bu yenə də baxır, kimə nə verir? Top menecmentə video zadı göstərmək, yəni işdən atalı. Ələ, biz nə yazarsınız? Yəni, uyğun gəlir, yəni yox. Yox, baxır kimə də nə haqqında danışırsınız. Məsəl üçün, şirkətdə siz o adamın vaxtı yoxdur. Yəni, vaxtı yoxdur həqiqətən. O gəlib sənə bir saat ayırırsa, yəni ki, öz şirkətindən gedir, məsəl üçün söhbət. Mən ona videoda belə nəsə göstərməyim yoxdur da. Yəni, mənası yoxdur. Amma sizə, məsəl üçün, o CEO-lara göstərə bilərsiniz. Daha yaxşı olar. Bu, o deməkdir ki, çox daha çox araşdırmışsınız. Yəni, və göstərdiyimizlə mövzu haqqında bağlılıq yaradırsınız, uyğunluq yaradırsınız. Sleep well, çox yaxşı yatmaq çox vacibdir həqiqətən. Yəni, yuxu-yuxu gəlirsiniz, yaddaşda nəsə qalmaya bilər. Yəni ki, əzgin dura bilərsiniz, belə yuxusuz... Gümrah olmaq lazımdır, belə sinəsi gəbərmək lazımdır, belə şux durmaq lazımdır ki, qulaq asanlar baxanda da müsbət enerji alasınlar. Yoxsa əzgin durduqca, yəni, o qol asanlar da mənfi enerji alır, onlar da əzginləşir. Yəni, belə şeylərə diqqət edin. Make the first impression confident, yəni bu təqdimatda çox önəmlidir.
birinci gələndə fikir vermişsə, belə bir zarafatla başlayırlar. Hamı gülüşür, eləyir, açılışır. Bir səmimi ortam yaradı, sör, tarzı getdi. O cür başlaya bilər, startı bastı. Bir dənə də video var, indi ondan sonra göstərirəm, bəlkə görmüşsünüz. Bir şey gəlməmişdən qabaq prezenter qışqırır. Baxmaqsa o videoda. Yəni, indi onu tapsam, şey gəlirəm, göstərirəm, prosto qışqırır, hələ bir. Gəlir. Ayıldır. Hə, hamı, məsəl üçün, biri var, gəlir, qulaqsanların fikrini toplamaq çox əhəmlidir. Görürsünüz, gəlirəm, danışaram, belə. Şov edirdi. Şov, o kim telefonla oynayırdı, kim orada nəsə yazırdı, kim nəsə, kiməsə nəsə göndərirdi, hamı diqqətini özünə yıxdı mı? So, first impression hazırdır, əminliyi var, başlaya bilər. İndi isə birinci hissəni qutardıq, yəni şey haqqında danışdıq, bizim təqdimatların effektiv şəkildə hazırlamaq üçün neynəmək lazımdır. Bir də var bunu çatdırmaq, biz hazırladıq, super, gəl quru-quru danışa bilmirsən. Yəni çox primitiv şeylər var ki, balada-balada toxunsaq daha effektiv ola bilər. Bunlar nədir? Body language, eye contact, voice, questions and objections. Hamısına bir-bir toxunacaq, yəni poiz bəlkə naməlum söz ola bilər, durmaqdır, belə şux durmaqdır, ona toxunacaq. Yəni, belə. Məsəl üçün, bu belə durmaq səmmili aradan qaldırır. Elə bilir ki, mənə sən aranda, mənə siz aranda məsafə qoyulacaq. Siz elə bilir ki, biraz özümü bağlıyıq. Bağlıyıq, tamamən özümü müdafiə edirəm. Nəsə yarandı, soru dinlansıdır. Bundan hamısına bir-bir toxunacaq, nə qədər önəmlidir. Gedək. Body language. Body language çox önəmlidir. Biz bir şey deyəndə işimizin 65%-i təxminən body language-dir. Həqiqətən body language-dir. Yəni, mən dediyim ki, bayaq otura bilərəm, sadəcə danışa bilərəm. Yəni, iki təqdimat arasında çox böyük fərq ola bilərdi. Bu aralarda gəzmək, məsəl üçün, əl qolu belə atmaq, əli cibdə olması çox önəmlidir. Body language, məsəl üçün, belə şeylər qoymayın. Body language kitabları var, internetdə də çox tapa bilərsiniz. Mən onun ayrıntılarına girməyəcəm. Yəni ki, sadəcə bir təqdimatçının hansı necə durur, hansı hərəkətlər nəyi demək istəyir, yəni belə duruşdur, yəni belə şeylər, hamısı yəni bir şey deməkdir. Bunları istifadə edin. Ümumi yəni, məsləhətim budur ki, təqdim edəndə çox səmimi olun, insanların arasına girin, danışın, qorxmayın, yəni bir yerdən durub, belə mikrofon əlində danışmaya ehtiyac yoxdur. Ona görə əvvəlcə də soruşdum ki, mikrofon olacaq, mən mikrofon xoşlamıram. Yəni ki, belə əlində tutub belə bir şey yoxdur. Daha çox belə səmimi əlinə falan, belə ki, daha səmimi ortam yaradır. Eye contact. Hamının gözlərinə bir-bir baxmaq, yəni çox yaxşı bir şeydir, hamının. Bu, insanlara bilsiniz nə deyir? Yəni, mənə diqqət ayırır. Mən buradayım, o mənə hiss edir, mən buradayım. One to one deyirlər də ona. Yəni, mən şəxsən, yəni, baxa bilmərəm, yəni, sizin gözünün içində, yəni. Orada duranda baxmam, bir var, burada baxmam, baxmam. Baxan mənə indi daha hasardı, bir saatdan əvvəl daha çətin edir. Özürsünüz, bir saat keçdi üstündən. İndi mən sizə baxdıqca, siz mənə baxırsınız, yəni, bir-birinizə baxıram. Yəni, bu ünsiyyəti getdikcə artırır, keyfiyyətliyi getdikcə artırır. Birinci baxanda, yəni, fikirləşir ki, məsəl üçün, qulaq asan fikirləşir, mənə niyə baxdı falan filan da, belə şeylər. Amma daha çox baxdıqca, siz ona baxdıqca, o insan hiss edir ki, qulaq asan, elə bilir ki, ancaq mənə verir bu presentationa. Elə bilir ki, təkcə bu 2 saatini Ruslan mənə ayırıb. Başqa otaqda heç kim yoxdur. Ona görə eye contact çox önəmli bir şeydir. Voice, bayaq dedim ki, səs çox önəmlidir. Yəni, əgər səs çox xoşa gəlməyən ola bilər, yəni, bayaq bunun haqqında danışdıq. Əgər nəsə varsa səsdə problem, bunu həll eləməyə çalışın, əvvəlcədən danışın, evdə məşq edin, səsinizin tonu necədir, bir kasetə də çəkə bilərsiniz. Çox önəmlidir, həqiqətən bax, əgər imkan varsa, vasitə varsa, özü video çəkin, qıraqdan baxın, görün necədir vəziyyətim. Heç kim görməyəcək, dansıda düz deyil, bir də özünüz görəcəksiniz. Yəni, kim hiss edəcək ki, baxın, görün, siz necə çatdırırsınız, yəni bir təqdimatı, necədir, qıraqdan baxanda mən necə görsərəm. Mənim bu dəqiqə şəxsən əvvəl daha çox maraqlı idi. Yəni, özümün videolarını gördükcə, yəni özümün üstündə işlədiyim, yəni belə şeylər çox vacibdir. Poiz duruş. Duruş çox önəmlidir, bayaq dediyim kimi. Burada yatmağın çox böyük rolu var.
Yəni əzgin durursansa insanlara da mənfi enerji gedir. Əgər şux durursansa, gəzirsənsə, əl-qol hərəkətləri falan varsa, artıq bu pozitiv enerji verir, gülümsəmələrdir. Bu da hansı ki, body language-in bir hissəsidir. Yenə də hamısı öz civarında. Hamısı öz civarında, təbii ki, yəni ki, birisiz o, baxır kimə də, məsəl üçün, gəlsiniz, iPhone-u indi göstərəcəm, yəni necə təqdim edirlər. Yəni ki, qışqır-qışqır gəlir də, bayaq posta videonu tapa bilmədim. Qışqır-qışqır gəlir, bu insanlar tamam fərqlidir. Yəni, evdə bəlkə baxa bilərsiniz. iPhone-un təqdimatıdır. iPhone həmişə təzə nəsə bir şey çıxarırlar, çox güclü təqdim edirlər. Onu göstərəcəm. Onun success driverlarından biridir satışın, nəsə deyim. İnsanlara çox yaxşı təqdim eləmək, yəni insanlara mesaj çatdırmaq ki, nə çıxartdım mən. Hamı gözləyirlər, yəni ki, orucu bir kültür olub da, kültür olub, yəni ki, insanlar gözləyir. iPhone sentyabrda iPhone 5 çıxacaq, 5S çıxacaq, belə şeyləri gözləyirlər. Artıq bir mədəniyyət yaratdılar onlar. Questions, objections. Yəni, bunların hamısına bir-bir toxunaq. Body language, yəni, burada göstərim sizə. Hand and arm gestures. Use naturally as in conversation. Reinforce your content. Məsəl üçün, burada nə demək istəyir? Adicə, məsəl üçün, biz tutaq ki, 5 ildir tanışıq. Bir-birimizlə necə danışardıq? Yəni, o şəkildə danışmağa çalışın. Yəni, belə quru-quru sadəcə təqdimatçı kimi deyil. Yəni, səmimi bu ortam yaranması üçün. Reinforce your content. Məsəl üçün, bir söz deyirsiniz, onu vurgulamaq istəyirsiniz, başlıyorsunuz. Onda səs tonunuzu artırırsınız. Bu çox vacibdir belə şeylərlə. Body movement. Move to change mood and pace. Yəni, aradakı danışıq tonunu qaldırmaqla, body language-lə siz, yəni ki, nəyin, sizə çatdırmaq istədiyiniz informasiyanın nə dərəcədə önəmli olduğunu bildirə bilərsiniz. Draw attention. Belə çox bəkdən qışqıra bilərsiniz. Məsəl üçün, bir adam tutaq ki, qulaq asmır, məsəl üçün. Ziya burada da tutaq ki, soruşsanız, Ziya orucu tutaq ki, Ziya qulaq asmırsa və məsəl üçün, Ziya qulaq asır. Ziya onda sıraza verir ki, bu kontrol var bunun üstündə, başa üstündə sırada. Belə şeylər var. Eye contact, bu da çox önəmlidir, bunun haqqında bayaq danışdım, yəni bir-bir. Yəni gözünün içinə baxmağa, yəni belə danışsaydım bütün günü bədən hərəkətləri çox önəmlidir falan filan. Yəni sizə baxmasaydım, siz də mənə baxmayacaqdınız, başa üstündə çox maraqsız bir şey anlayacaqdır. Ona görə yəni ki, gözlə bütün şeyə gəzdirmək, bütün əhatəni gəzmək çox önəmlidir. Ensure that you look at the entire group. Bütün qrupa baxa bilirsən, hamını bir-bir. Key decision maker, əsas qərar verənlər kimdir, onları müəyyən etmək lazımdır, onlara daha çox baxmaq lazımdır. Good listeners və kim yaxşı qulaq asır, yəni məsəl üçün, hərdən insan sakitcə oturub, ümumiyyə ona baxanda başı ilə belə eləyir. Yəni, mən o demək istəyir ki, qulaq asır, məsələn, qulaq asıram. Yəni, bu psixolojik bir şeydir, hər şeylə əlaqəsi, heç bir şəxsiyyətlə əlaqəsi yoxdur, sadəcə psixolojik bir şeydir. Bir dənə belə şəxsi həyatdan bir şey deyim. Ola bilər ki, məsəl üçün, 2 dənə, 3 fərqli adama verirsiniz, biri qərar verəndir, o bilər də qərar verəndir, sadəcə fikir bildirəcəklər də. Məsəl üçün, qərar verən qulaq asmırsa, əgər qərar verən qulaq asmırsa, onda məsləhətdir ki, diyandırasınız, pauza edəsiniz. Yəni, onun fikri önəmlidir, axı siz ona informasiya çatdıracaqsınız. Əgər o qulaq asmırsa, yəni, danışmanın nə mənası var? Bəlkə elə bir çox vacib bir şey deyirsiniz. Məsəl üçün, şirkətə 5 milyon gəlir olacaq. Bunu qaçdı tutaq ki, yəni, qutardı getdi. Amma o sözü eşitdi, yəni, onun haqqında da istəyəcəklər. Əgər qulaq asmırsa, onda pauza eləməyə ehtiyac var. Yəni, siz bu insanı təqdim edəcəksiniz, orada qərar verənlər olacaqdır, düzdürmü? Yəni, məsəl üçün, qərar verənlər bir də görsən, öz aralarında danışırlar. Məsələn, saat neçədə çıxacaqsan, tutaq ki, 12-dəsən, mənə də birin yarışsa. Belə sizin orada... Ya, orada yarışmamadır, orada artıq, yəni... Yox, bilirəm, öz aralarında nəsə danışa bilərlər, də nəsə soruşa bilərlər. Sizin hansısa deyəcəyiniz informasiyanı ocu mis eləyə bilərlər, qaçıdılar da. Elə şey görəndə pauz eləməyiniz məsləhətdir, qərar verir o. Şimdi biz onlarda olmadı ki, onlar... Make participants feel
like they are in one to one. Elə hər birinə elə bir münasibət göstərin ki, baxışlarını falan atma. Sanki onlara spesifik hazırlayırsınız. Voice haqqında danışdıq, yəni ki, bu instrumentdir, yəni instrument bunu oynayırsınız. To create a drama, to increase the attention, to avoid moves. Məsəl üçün, əgər, məsəl üçün, danışanda belə bir şey edirsinizsə, pause eləməyimiz daha məsləhətdir. Səlisliyi olmalıdır. Nə qədər çox danışdınız, o qədər evdə, o qədər, yəni siz şey haqqında daha belə axıcı şəkildə olacaqdır, belə mazlaqlar olmayacaq. Enerji əlavə eləmək lazımdır, entuziazm, yəni səslə, quru-quru belə bir, ancaq bir ton ola bilməz. Məsəl üçün, məntiqi vurğunlar olmaq lazım. Erdoğan necə, Erdoğanın sakseslarından biri bir söz nədir? Natiqdir ona görə. Çox yaxşı danışır. İnandırmaqam. Vura-vura deyir sözləri. Vura-vura deyir. Yəni, ona görə onun... Hakim olur. Liderliyin əsas yəni, şeylərindən biri budur. Səs tonu ilə hamıya təsir edə bilmək. Elə prezident var ki, əlini qoyur sadəcə belə, yəni bir tondan belə gelir. Yəni, çox əni, sırada başqa kanala keçirdirsən. Heç bir təsiri də yoxdur. Yəni, qulaq astıqca daha da yorulursan. Eyni səs ton, ümumiyyətlə istədiyim, insanın yorucu gəlir, yorur insanı. Arada qaldırıb aşağı salmaq lazımdır. Sürəti müəyyən eləmək lazımdır. Çox sürətlə mi danışıram, yoxsa məni insan qulaq asanlar məni çatdıra bilirəm, yoxsa yox. Belə şeylərlə diqqət edə bilərsiniz. Boyuz bu, bayaq bunun haqqında danışdıq. Oturuşsa çox rahat olduğunun, belə əzgin olmasın, duranda belə olsun, rahat. Baxın, yəni, belə əllər bu, iki əllədə bir cibə qoymaq məsləhət deyil. O deməkdir ki, sizə hörmətsiz hissə biraz, görürsünüz. Biraz hörmətsiz hissə bilərəm. Bu, arxaya da qoymaq yaxşı bir şey deyil. Yəni ki, sanki bu treyningi vermək istəmirəm, bir qutarsa da çıxıb geçsəm, bir mesaj kimi bir şey verir, görürsünüz. Belə şeylərə avoid eləmək lazımdır. Bu məsəl üçün belə, sanki belə danışan insanlar olur. O, narahatçılıq haqqında bir mesaj verir. Bir az ona görə bir əl cibdə, bir əl oynasaq, ora-bura, belə... Hansı duruş əyətdir? Hansı duruş, yəni ki, durmayın yerimizdə, durmayın. İnsanların arasına girin, ümumiyyətlə. Sərbəst. Yəni, sərbəst olun. Qoy yaxınlığı hiss eləsin, gəlirəm, məsəl üçün, dizyanın əlinə, tutaq ki, əlini çiğinə qoysam, aramızdakı yaxınlıq dəhşətli dərəcədə artdı. Üçünsüz belə səmimidir, rahatdır, özünü çox rahat bir yeri hissəyir. Müəllimlər belə bir şeylərdən çox istifadə edir, yəni profesional müəllimlərdən. Profesional olmayan müəllim, yəni stolun arxasında oturur, yəni insanlarla çox ünsiyyət qurmaq istəmir, sadəcə fikrini çatdırır. Amma profesionallar çıxır, yəni yuxarı da çıxır, aşağı da çıxır. Bu həm də biz siz nəyə kömək edir? Məsəl üçün, indi 10 nəfərsiniz də, ola bilər ki, 100 nəfər. 100 nəfəri idarə eləmək daha çətin axı. Başqaçdır, siz onları yaxınlaşdıqca, onlar ucu qulağısı olar. Üçdür, belə aralarında gəlirsiniz, daha, sizə daha çox qulağısı olar və bilirlər ki, arada kontrol var, yəni nəzarət var. Bəziləri, məsəl üçün, dərsdən yaraqda oturur, çünki müəllim gəlib ora çatmış. O müəllim gəlib ora yaxınlaşanda məcburi hamı özünü düzəldir. Yəni, bunlar, yenə dediyim kimi, hamısı bildiyimiz şeylərdir, sadəcə xatırladırıq. Yəni, özümü istifadə edir. Bu da prezentasiyonun sonu, kimin də sualı var? Bu, axıncı danışılan mövzuna bağlı formal və informal danışıq deyil. Kimə qarşı necə istifadə edilmək lazım? Yəni, formal, informal haqqında heç danışmadır mı? Yox, yəni mən deyək ki, biz burada elə ortamdır ki, informal danışmaq olur. Amma məsəl üçün, top managementdən informal danışmaq, informal rəsmi günlə danışmaq. Yox, burada formal şeylər haqqında danışılır da, informal necə olur ki, burada? Yəni, mən demək istəyirəm, yəni necə olmalıdır? Bu bir zarafatdır. Suala görə çox sağ olun da. Suallar yarananda sual verəni əzgin. Başa düşdünüz. Yəni, normal ola bilər ki, sual versin. Bu prezentasiyanın axırı deyil. Prosta, yəni, suallar nə qədər vacibdir, o hissədə onu göstərmək istədim. Prosta, ona görə bir səhnəci qurdum. Ya, çox sağ ol. Səndən bugün çox istifadə elədim. Yəni, suala qayıdacaq. Prosta, mən öz nə demək istədim, onu çatdırım. Olur ki, suallar verilir. Təqdimatçı sual verənə elə dəhşətli belə cavab verir ki, elə bil ki, yəni, nəsə bir şey olub da. Ola bilər ki, yəni, məsəl üçün, başa düşmədiyi bir şey olsun. Suala çox hörmətlə yanaşın. Çox hörmətlə yanaşın. Əgər bilmirsinizsə, onu deyin ki, ya, məsəl üçün,
ona sonra qayıda bilərik. Prezentasiyadan sonra 5 dəqiqəlik aramızda danışıb həll edə bilərik. Məsəl üçün, məsələn, başa sala bilərəm. Məsəl üçün, ola bilərdi, bir sualı bilmirsiniz. Mən bacardım belə səmimiyyət yaratmalıyam burada. Bacardım belə. Amma bir şirkətin prezidentinə sən, yəni, belə səmimiyyət qurmağın çox da lazım deyil. Yəni, ona ehtiyacı yox belə bir şeyə. O, daha çox formal istəyir. Formal yanaşma var. Business case competition-a məsələn necə demək olar? Business case formaldır. Formaldır. Amma çox şey... Kiçik zarfatlar bulunur. Belə, hə, yəni diqqəti çəkmək üçün. Məsəl üçün, first impression edə bilər. Məsəl üçün, o sizin ucu yaradıcınıza bağlıdır, kreativinizə bağlıdır. Ola bilər ki, sizin işiniz suala cavabınız, business case-i cavabınız çox yaxşıdır, amma çatdıra bilmirsiniz. Yəni, belə bir şey də ola bilər, başa düşdünüz. Tutaq ki, bir problem var, problemi necə həll edilmək var? Məncə, olduğun ən böyük bilgili olduğun kim olmaq. Yəni, özünə, əgər bu sən xarakterin deyilsə, bunu edirsən, sonra ətrafdan görünəcək ki, sən başqasının paltarı giyibsən, nə olur? Yəni, presentation-də, yoxsa necə? Hər bir yerdə. Yox, presentation-də, yəni, bu mütləqdir, yəni, bu paltar giymək deyil. Axı, sinə alınacaq, əgər o sən xarakterin deyilsə. Yox, bu məsəl üçün, bilirsiniz necə, əgər biz burada yığışmışıq ki, istəyirik ki, yaxşı təqdimatçı olaq. Yox, mən ağır olanam, mən belə bir şeylə deyə bilmərəm. Onda, yəni, burada iştirak eləməyinizə heç bir mənası da yoxdur. Bu, heç bir ağırlıqla, təbiətlə əlaqəsi yoxdur. Bu, sizin iş həyatınızda hamıza lazım olacaq. Yəni, Allah qoysun, yəni, çox böyük şirkətlərdə işləyəndə və yaxud da balaca şirkətdə elə işləsəz belə, siz ya müdür olsanız, müştəriyə satmalısınız, ya da işçi olsa, siz özünüzü, işinizi müdürünüzə çatdıra bilməlisiniz. Çatdıra bilməyə də qabağa gedmək olmur. Bu, çox önəmli faktordur. Bayaq, yəni, misal çəkdim, ola bilər ki, çox yaxşı işçi olmaya bilər, amma gəlib danışır ki, məsəl üçün, universitet həyatında mən nə eləmişəm, 20 nəfəri götürdüm, apardım, belə bir şey elədi falan filan. Yəni, iş, nə təsiratlar yaradır, pozitiv, yəni, işə götürən elə bilir ki, super, yəni, bir işçi tapmışam, bunu əldən vermək olmaz. Görüşdür. Yəni, belə şeylər özünüzü satmaq, yəni, o baxımdan çox önəmlidir iş həyatında. Baxır, nə qədər formal olsa da informallar. Ən azından biraz olmalı. Dərəcəsi var, onu split deyilərdir. Məsəl üçün, 10% bundan, 90% bundan və yaxud da 50-50-yə. Bunun hamısının dərəcəsi var. Ancaq quru-quru, məsəl üçün, ciddi şeylər haqqında da təbii ki, adama çox quru gəlir. Danışlarla maraqsız oladılar, səni bilməm edədilər. Təbii ki, yəni, bu yüzdüyüz belədir. Bəs bunu əvvəlcədə bilməlisən ki, kimə verirsən və bu necə yəni, nəticələrə gətirə çıxarda bilər. Sağ olun ki, yəni təsəvvür edək bir yarışdasınız və sualcağın görməsidir. Jörlərdən biri elə ki, daha çox sual əvəzinə feedback yolludur ki, məsələn, tutaq ki, sizin burada sanşınlarını realistik görmək. Bu halda sizcə, məsələn, demək ki, sadəcə komentizə görə sağ olun, nəzərə alaraq, yoxsa siz ona fikirizi bildirməlisiniz ki, məsəl üçün, yoxsa bu əsanşınları biz bu datalara əsaslanmışıq, hən heç də unrealistik deyil. Yəni, fikrinizi çatdırmalısınız, yoxsa sadəcə deməlisiniz ki, komentə görə çox sevəm. Objection handling deyirlər ona. Bu ilində 6-cı nöqtəmiz oldu, objections. İstəsəz, yəni gələcəkdə o barədə bir dənə 2-3 saatlıq seminar verə bilərəm. Mən onu əsasən satış adamlarına vermişəm də. Yəni, onu deməyin, objection handling-in, yəni, handle eləməyin bir neçə yolu var. Başa düşdü, siz spoil edə bilməzsiniz. Yox, mən bunu şeydən tapmışam. Siz bilirsiniz, o saytdan nə qədər düzdür informasiya falan. Yəni, mənim rəqəmlərim düpbədüzdür. Belə elədiniz, tutaq ki, belə bir şey dediniz. O sizə 100% o şey yox, getdi. Yəni, sizin business case qabağa gedməyəcək. Yəni, bu 100% deyil. Çünki o adam seçilib profesionaldır, düzdür. O adam nə dedi, odur. Düzdürmü? Yəni, siz bunu çox profesional şəkildə deməyi bacarmalısınız. Bəli, siz çox düzgün elədiniz. Əvvəla təşəkkür edirəm ki, feedback verdiniz. Yəni, biz bunu nəzərə alacaq. Amma mən də bunu qeyd eləmək istəyərdim ki, bizim də yəni, datalarımız, yəni bu saytlara əsaslanıb, hansı ki, həmişə doğruluğu da düzgündür. Daha, necə deyim, tərbiyyəli şəkildə, tərbiyyəli deməyim də, polite deyirlər, bilmiyorum polite deyirlər də, polite bir şəkildə, hansı ki ona da xoşuna gəlir, sən birinci ona təşəkkür edirsən, deyirsən, hansı ki, ola bilər ki, feedback heç lazım olmasın da, yəni ki, səhv feedback verir, amma onunla orada durub spor eləmək heç dəyilməz, heç məsləhət görməm. Birinci növbədə təşəkkür edirsən, yəni çox sağ olun feedbacka görə, amma ki, bax, belə bir şeylər var ki, hansı ki, biz nəzərimizi almalıyıq falan filan. Qarşı tərəfin fikrini hörmətləsən, öz fikrini deyil. Mütləq, yəni onun fikrini hörmət edə biləsən. Görürsən, razılaşmır, sonra danışa bilərik. O sual görürsün ki, dirəli,
Yəni sən bunu desən, o bunu deyir. Bunu onda orada bir nəticəyə gəlib çıxmaq olmayacaq. Onda effektivlik tam düşür. Orada da nə önəmlidir? Negotiation skills. O barədə də yəni seminar verə bilərəm, Ceyhun müəllim gələcəkdə inşallah danışacaq. Negotiation skills, yəni bu çox önəmlidir. Əsasən də satışçılara lazımdır. Əsasən satıcılar bu baxımdan çox yaxşı inkişaf ediblər. Bir şeyi inandırmaq üçün, konvins eləmək üçün onlarda skills-lar yetişir. Əvvəlcədən ola bilər, məsəl üçün uşaq vaxtından və yaxud da treninglər, təcrübələr falan filan artıra bilər profesional şəkildə. Objections. Yəni, yaxşı ki, elə misallar şey haqqındadır, yəni bu business case. Sizə objectionlar verilə bilər. Yoxsa sən burada səhv edərdin, sən bu... Onu həll eləməyin yolları var. Listen actively. Birinci növbədə, yo, siz düz demirsiniz, belə şey demir. Diqqətlə qulaq asmaq lazımdır. Sakit ol. Yəni, o nəsə feedback verdi, o demək deyir ki, sizin proyekt batdı, sizin business case orada da getdi. Sizi prostə elə bil ki, 1-0 qabağa keçdi də, başa düşdünüz. Bir var ki, məsəl üçün, verilişlər olur. 3 nəfər də səs verməlidir qabağa getmək üçün və ya 3 nəfərdən 2 nəfər, məsəl üçün, hər deməlidir ki, bu, o biri tura keçsin. Birinci adam deyəndə, o, həmin iştirakçı nə qədər şey olur, rahat olur. Boşu biri getdi, qaldı biri, düzdürmü? Yəni, bu birinci hədiyə ehtimal verir ki, o biri ikisi də hədisin. Hərdən olur ki, son ikisi birinciyə baxıb verirlər də. Amma birinci yoxdursa, onda iştirakçı da narahat olur. Düzdürüz. O biri iki dənəsi, yəni çox risklidir də, yəqisində hədiməsi. Sizə belə bir şey desələr, business case-də, məsəl üçün, sizin apardığınız araşdırma səhvdir, ona görə sizin business case rezultatı səhvdir. Yəni, bu demək deyil ki, sizin business case birinci olmadı da. Sizin, yəni, bundan sonra prosto sizin çiyinlərinizə daha çox yük düşür ki, siz artıq o skills-larınızla, təqdimatı skills-larla istifadə edin. Məsəl üçün, backup files-lar var, onları çox rahat şəkildə səliqəli düzətməlisiniz ki, yəni, məsəl üçün, sizə deyəndə ki, sizin bu informasiyamız düz deyil. Sən deyirsən ki, bir dəqiqə deyəm, presentation-ı bağlıysan, açırsan Excel file-ı. Bax, bunu burdan götürmüşəm, bunu burdan hesablamışam, bunu burdan araşdırmışam. Ama bütün məlumatları elə cədvəl şəkildə yığmalıyım. Yığmalımız məsləhətdir. Mən o vaxt prezentasiyanın əvvəlində dedim, backup files deyirlər ona. Bütün pis, yəni ki... Qara işlərdir, hə? Yəni ki, hamısını, yəni ki, əvvəlcədən onu açanda o görəcəksiniz ki, həmin adam görəcək ki, bu adam işləyib də. Yəni ki, bu adam bütün senariyalara baxıb. Bu üç dənə senariyadan bir ən yaxşı işləyəni budur. O biri mən dediyim, məsəl üçün, pisdir, o adam bunu araşdırıb. Siz onu Excel faylı göstərəndə rəqəmlərlə. Bir var ki, siz deyəsiniz ki, mən ona baxmışdım, siz dilinizə baxmışdım, amma o lazım olmadı deyirsiniz. Bir var ki, göstərirsiniz. Onda daha effektiv olur. Agree with the critics right for an opinion. Yəni, onun fikriylə razılaşmağa çalışın. Yəni ki, hörmətlə qəbul edin. Yəni, tənqidə qarşı, yəni bu pis şey deyil. Don't ever phone or scroll at the questioner, bayaq dediyim şeydir, yəni ziyanəsi sual verəndə, yox, belə bir şey haqqında danışmamışıq falan, belə bir şeylər deməyin. Rebut the questioner empatically. Bütün sual verənlərə, yox deyənlərə, feedback verənlərə, yəni empatik və simpatiyanə yaxınlaşın, yəni hörmətlə. Çox önəmli bir şeydir. Tips and tricks in delivery. Do's. Tell the viewer what to expect. Watch your listener, clear off the table before moving to the next session. Point to the section that you are talking. Take pause after important parts. Bu hamısını haqqında danışmışıq sadəcə, yəni ki, bu cümlələrindən bir daha təkrarlayırıq. Yəni, istəsəz, yəni, bir üstündən keçə bilərik, amma hamısı haqqında danışmışıq. Yenə to simplify the presenting of tables and graphs. Bunun haqqında danışmışıq. Come back to the park questions. Məsəl üçün, park and design question-a. Hansı sual verirdi, deyirsiniz ki, buna mən toxunacam. Məsəl üçün, aramızda elə oldu ki, suallar verirdi. Mən dedim ki, biz buna gələcəyik. Və bu demək deyil ki, mən sizi, yəni, sualınıza çox hörmətsiz yanaşdım. O, sadəcə deyirəm ki, ona gələcəyik. Və gələndə, deyirəm ki, yazıq yəni, xanım, siz vermişdiniz. O olur ki, mən diqqətçiliyimdən xəbər verir də. Yəni ki, sizə diqqətlə, qayğı ilə yanaşıram. Siz belə sual vermişdiniz, bu sualı həll elədik. Design structure, expectation-ların biri buydu. Toxunduq onunla, yazıda gəlsin. Hamısı bilir, bundan çox önəmlidir. Handle issues smartly, have backup charts to answer questions.
bayaq dediklərim şeydir. Control the timing. Mən saat taxmağı xoşlamıram. Amma sırf bu treyningi vaxtında qutarmaq üçün effektiv şəkildə yəni saat taxmışam. Don't ever read the slides. Use bazen filler words, mumble, interrupt others. Yəni başqası danışanda yəni saxlamayın öz sözünüzü demək üçün. Yəni hörmətlə yanaşın. Slaytları oxumaqdan ibarət olmasın təqdimatınız. Yəni məsəl üçün özünüz gəzirsiniz. Məsəl üçün slaytlar da ordadır, düzdür. Mən belə danışa bilərəm. Bu nə deməkdir? Mənim mövzudan tamamilə xəbərim var. Slaytlara baxmağa ehtiyacım yoxdur. Bu da belə, yəni həqiqətən presentationın sonuna yaxınlaşırıq. Bundan sonra yəni nə olacaq? Nə edəcəksiniz? Nələr öyrəndiniz bu gün? Belə təkrarlamaq istəyirəm. Yəni hamısını bu gördüklərinizi inşallah istifadə edəcəklər. Yəni əsas odur ki, bu bizdə bunda 4 nəfər oldu. 4 nəfər çıxış edəcək. Onu bölməliyik yoxsa danışmaq üçün ayrı adam var seçməliyik yoxsa hazırlamaq üçün ayrı adam? Yox, mən məsləhət görərdim bir nəfər danışsın. Yəni mən məsləhət görərdim bir nəfər danışsın. Çünki hər birinizin səs tonu fərqlidir. Dördünüz də eyni güclü şəkildə təqdimatçı olmaya bilərsiniz. Düzdürmü? Məsəl üçün, biz siz necə? Biri sözləri hazırlasın, biri prezidentin. Siz elə bilin ki, biri araşdırma eləsin, biri də danışın. Məsəl üçün, bu dörd nəfərin də şeyindən istifadə eləmək istəyirsiniz, tutaq ki də. Tutaq ki, clicker yoxdur. Düzdürmü? Bir nəfər otursun burada, yəni next slide, next slide bunlara basın. Yəni, bu cür, buyurun, çox sağ olun, gəldiniz üzrə. İşarə edəcəm, bəlkə artıq biləcəm, məşq biləcəm. Mən təklif edəcəm ki, bir nəfərdirsən. Üç nəfər yanında otursun. Yəni, bəlkə sual verəndə nəsə cavab verməyə də kömək edə bilər. Amma bir nəfər, çünki axıcılıq olmalıdır. Mən gəldim, sonra siz gəldiniz, siz fərqli cür təqdim edirsiniz. Axı, səs tonu dəyişir. Bu cür insanda şey yaradır, necə deyim sizə. Axıcılığı pozur da başa düşdürür, səs tonu dəyişir. Ahəngliyi pozur. Ondan sonra mən fərqli cür təqdim edirəm. Siz fərqli cür, siz rəqibləriniz fərqli cür, Ziya fərqli cür təqdim edir. Bu biraz fərqli-fərqli olur, başa düşdürür. Ən güclü bir nəfəri öz aramızda seçin, mən belə yəni, təklif edirəm. Bizim universitet vaxtımızda prostlar deyirdilər ki, yox, 400 deyilməlisiniz, yəni 400-ə də eyni əziyyət düşsün deyə çıxışdı. Belə bir şey deyirlər. Amma biz, mən şirkətdə, yəni şirkət həyatında nə görürəm, iş həyatında, məsəl üçün 10 nəfər olsa belə bir nəfər təqdim edin. Ən yaxşı danışan, ən yaxşı başa salan, təqdimat skillsları olan. Suallar, buyurun. Orada əsasən bir nəfər sanki, amma yerdə qalan üç nəfərdə alıcı kimi davam edirəm. Əsas danışanlar kimi davam edirəm. Yəni ki, yerdə qalan üç nəfərdə onlar ayaqüstü bilirlər, aktorlarda ayaqüstü təqdim. Elə qala bilər, əlbəttə ki. Yəni bir nəfər əksər vaxtı o danışır, amma yerdə qalan bəzi nəfərsindən danışır kimi, əlavə kimi o birisi. Ona bir siz nə deyirlər? Supporting idea da, bir var setting idea, bir də var supporting. Ümumiyyətlə, bir cümlə deyirsiniz, məsəl üçün, yəni siz nəsə deyəcəksiniz? Deyirsiniz ki, business case, məsəl üçün, bilməm nə deyək barətdir. Deyirsiniz ki, falan, bla, bla, bla. Dedinizmi? Yəni, mövzunu açdınız. Mənim deyəcəyim, bugün gətirəcəyim business case bundan ibarətdir. Ondan sonra body hissəsi gəlir onun. Body hissəsində də onu dəstəkləyən şeylər olur. Bu faktor ola bilər. Bu, hardansa yığılan məlumatlar ola bilər. Maraqlı məlumatlar. Məsəl üçün, belə də ayırə bilərsiniz. Bir nəfər giriş elədi, indi isə bu supporting idea haqqında, məsəl üçün, Rüstəm danışacaq tutaq ki. Yəni, belə bu şəkildə ayırə bilərsiniz. Mən redaktor olanda elə olmuşum, məsələn, introduction bir nəfər edirəm, birinci speaker. Sonra dəlillər, məsələn, mən təqdim edirəm, məhkəmə. Ondan sonra üçüncü speaker isə conclusion verir, yəni fikirlərə. Belə də, yəni, debatdan belə görmüşük, belə də edə bilərsiniz, yəni dediyim kimi ayıra bilərsiniz, amma bir dənə orada nüanslar girişi çox önəmlidir, onu maksimum dərəcədə keyfiyyət eləmək lazımdır. Giriş maraqsız oldu ya, o, yəni ki, yardasa 60% o trening, sonra təzdən yığmaq onu, çox çətin olur. Maraqlı bir şey edə bilərsiniz, diqqəti cəlb eləmək üçün, mən yedim, bir YouTube-da özünüz araşdırın, baxın, yəni qışqırır, prosto girir səhniyə, YouTube-u prezent eləyəcək, iPhone-u prezent eləyəcək, qışqırır. Yəni, başdan əyəli qışqırır, harada da bir dəqiqə qışqırır, dəli kimi. Bu bütün, yəni ki, dünyada belə bilirsiniz, necə belə xoş bir şey oldu. Yəni ki, heç kim də demədi ki, mətəcəm,
Bir az indi burada kültür fərqi var, mədəniyyət fərqi. Amerikada bu yaş qəbul olma bilər. Azərbaycanda bu deyəcək, təlif mədəniyyət var. Mən qışırıb ortada girsəydim. Məsələn, orada bir şəkili var, mən bir şəkili görmüşdüm. Biri elə ki, mağaranın içində böyük bir maşını zəldir, amma gizlənib də onu heç yana çıxartmayıb. Biri də qırıq səkib bir şey düzəldi və qışqır, yəni mən belə bir şey düzəltmişəm də. Yəni... Treyninglə? Yox, yəni ki... Deyirsin, ayıqdan nə edir? Yox, tənqidi bir şəkil idi də. Hə, o yani, maraqçı. Yəni, çox gözəl bir şey düzəldim, amma utanır ki, məsələ göstərmək, gizlərdir mağaranın içindən, amma bu qırıq söküb bir şey düzəldim və onu hamıya qəşək bir şey kimi göstərdim. Elədir, yəni onu bacarmaq həqiqətən çox gözəldir, yəni çox bacarıqlı işlər. Təqdim eləmək çox. Bir də bu axırıncı slaydır da, gəl sizə videonu göstərim. Bəs konklusiya Conclusion-u dediyim kimi, bayaq məsəl üçün siz dediniz fikrinizi. Fikrinizi dediniz, sonra dəstəklədiniz onu. Məsəl üçün, mən fikri əvvəlcədən dedim, sonra onu dəstəklədim, nə dediyimi çatdırdım sizə. Ondan sonra da Conclusion-da bir daha onu qeyd edirsiniz. Bu, adicə, məsəl üçün, essay var ya, essay deyirlər ingilisində. Onu yazanda da bu şəkildə yazılır. Structural bab budur. Yəni, bir dəfə deyirsiniz, qeyd edirsiniz, in short. Sonra body gəlir, onun haqqında danışdığını dəstəyirsən, axırda da bir daha qeyd edirsən. Axırıncı hissədə o cür şeylər başlayabilər. Məsəl üçün, objectionlar başlayabilər, onda handle eləməyin rolları var. Yəni, yenə deyirəm, objectionlara şey baxmayın, yəni pis baxmayın, yox, siz belədir, feedbacklərə. Onu həll eləmək, bumerang üst deyirlər ona, bumerang. Məsəl üçün, onu elə şey ki, mənfi deyə bilər, siz onu pozitiv şəkildə daha qaytarsınız. Başqa işləyir. Bir də konklusiyada nəsə kreativ bir şey işləşmək olar sonda? Sonda bağlamaq üçün. Yəni, çalışsam çox mövzudan yayınmıyım da. Elə bilin ki, mövzuya uyğun bir şey ola bilər. Amma çalışın, mövzuya uyğun olsun. Yəni ki, presentation skills haqqında danışdıq. İndi, məsəl üçün, Honda'nın şeyini göstərmək, bir dənə reklam rolikini göstərmək. Yəni, nəsə, və yaxud da belə qəşən gülməli roliklər olur da. Pozitiv bir şey bıraxıb getmək heç mövzuya əlaqəsiz bir şey olmaz. Onun yerinə daha çox effektiv presentation, yəni hansı ki, hamımız bilirik, bəlkə də Steve Jobs, yəni niyə Steve Jobs-u çox xoş gəlir? Çünki çox güzdür presentation, indi onun haqqında da danışır. Yəni, nələrə danışdıqlarımız haqqında da, yəni bir nəfə o danışdıq ki, o da qeyd edir ki, nələrə inspires. I'm Bob Igallo, and today I'll walk you through several key techniques that Steve Jobs uses to electrify his audience. They're elements you can adopt in your very next presentation. Welcome to Macworld 2008. We've got some great stuff for you. There's clearly something in the air today. With those words, Jobs opened Macworld 2008, setting the theme for his presentation and hinting at the major announcement of the day, the launch of the ultra-thin MacBook Air. Whether it's a new notebook or the iPhone, Jobs unveils a single headline that sets the theme. Today, Apple is going to reinvent the phone. Visual, sure. Objectively today, now I'm going to launch it. Once you identify a theme, make sure it's clear and consistent throughout the presentation. Think of a staff meeting as a presentation. So let's say you're a sales manager introducing a new software tool to help your team generate, track, and share sales leads. You might kick off your meeting this way. Good morning. Thanks for coming. I know you'll be really excited about this. Today we make it easier for you to make your quota. That's the headline. Easier to make quota. It's memorable. And it sets the direction for the rest of your meeting. It gives your audience a reason to listen. So I've got four things I'd like to talk about with you today. Steve Jobs always provides an outline for his presentation and then verbally opens and closes each section with a clear transition in between. Here's an example. So that's Time Capsule, a perfect companion to Leopard. And that's the first thing I wanted to share with you this morning. Make it easy for your listeners to follow your story. Your outline will serve as guideposts along the way. You'll
also noticed that during his presentations, Jobs uses words like extraordinary, amazing, and cool. He is passionate, enthusiastic, and it shows. Incredible, unbelievable, amazing, awesome, extraordinary year for Apple. You know, your audience wants to be wowed, not put to sleep. Too many people fall into this presentation mode. It's stiff, it's formal, it lacks pizzazz. We, your listeners, are giving you permission to have fun and to be excited about your company, your product, or your service. If you're not passionate about it, we're not going to be. Remember, Jobs isn't selling hardware. He's selling an experience. If you offer numbers and statistics, make them meaningful. We have sold 4 million iPhones to date. Divide 4 million by 200 days, that's 20,000. Bir de burada qeydirmək istəyirəm. Siz business case-i necə açmış edə bilərsiniz, impression çox güzü. Deyə bilərsiniz, məsəl üçün, siz bir var ki, yaza bilərsiniz ki, bizim şirkət bu illəri bu qurumlara eləsə 5 milyon qazanacaq, tutaq ki də. Bir də var ki, 5 milyonun belə yekə həqiqlərinə aşağıda da biz buradayıq ki, bu şirkəti 5 milyon qazandıraq. Vsio. Hamı başa düşdü ki, 5 milyon qazanırıq. İndi gedək detaylara. Məsəl üçün, business case-lərdə istifadə edə bilərsiniz. iPhones every day on average. Numbers don't mean much unless they're placed in context. Managers, connect the dots for your listeners. Recently, I worked with a company that launched a 12-gigabyte memory card. 12 gigabytes! That number doesn't mean much to most people, so we put it into context. We said that's enough memory to listen to your music while traveling to the moon and back. Now, 12 gigs means something to me. Make numbers meaningful. One of the most effective elements of the Steve Jobs presentation is that they are easy on the eyes. His presentations are visual and simple. While most speakers fill their slides with mind-numbing data, text, and charts, Jobs does just the opposite. He uses very little text and usually one, maybe two images per slide. You see, you want to paint a picture for your audience without overwhelming them. Inspiring presentations are short on bullet points and big on visuals. If you really want your presentation to pop, treat it like a show with ebbs and flows, themes and transitions. Jobs includes video clips, demonstrations, and guests. He also has a knack for dramatic flair. It's very effective. For example, when introducing the MacBook Air, Jobs drew cheers by opening a manila inter-office envelope and holding the laptop out for everyone to see. This is the new MacBook Air, and you can get a feel for how thin it is. What is the one memorable moment of your presentation? Identify it ahead of time, then build up to it. A little help from our friends, everything will work today. And finally, rehearse, rehearse, and rehearse some more. Let me show you how easy that is now. Steve Jobs makes it look easy because he spends hours rehearsing. He cannot pull off an intricate presentation, video clips, and demonstrations, and outside speakers without practice. The result? A presentation that is perfectly synchronized and looks, yes, effortless. Now, the average business person does not have the resources to create a Steve Jobs extravaganza, but you do have time to rehearse. The greatest presenters do it, and so should you. Oh, and one more thing. At the end of most presentations, Jobs adds to the drama by saying, and one more thing. One last thing. He then adds a new product or a feature, sometimes just introduces a band. Is that business case that, yani böyle bir şeyde deyim, lazım olacaq, ola bilər də, yəni istifadə edə bilərsiniz. Məsəl üçün, tutaq ki, texnik part var, IT part var da, hansı ki o hissə onu siz yox, daha çox IT-dən başı çıxan danışa bilər, daha yaxşı olar. Yəni ki, o elə bir sözlər terminə istifadə edir ki, yəni, bu onun professionalı haqqında şey göstərir, misal göstərir və sual verən ola bilər, məsəl üçün, onun cavab verməsi daha rahatdır. Kim, məsəl üçün, siz desəz ki, hə, qoy bu suala tutaq ki, bizim IT-ni yaxşı bilən əməkdaşımız cavab versin.
Yəni ona görə kim hansı yaxşı hissəni bilir, o hissəni danışsa daha yaxşı olar. İki məsələ dedikdə, people and communication skills, negotiation skills. Sizin vaxtınız olsa yanvarda çox böyük məmnuniyyətlə biz mütləq edərik. Hətta workshoplar edərik. Məsəl üçün saatını artıraraq 5 saat, 6 saat videoda çəkərik, sonra həmin insanı özünü göstərərik. Məsəl üçün harda səhvlə videoları yəni ki, yarmaq məqsədi ilə yox, sadəcə burada səhvlərimizi görüb gələcəyə inkişaf eləmək üçün.